Müşteri, müşteri, Kızıldan bir müşteri. Hep sen soğanı, hep sen soğanından kalmadı. Aa, soğan da ye ekşi. Bu soğandan soğan iyi gelmiyor, ekşi, limon iyi gelir. Aya gül iyi gelir, gel ay müşteri, hep sen soğanı. Aya, alma kimi ye, alma. Vay, şöyle. Gel, gel kalan oğlumun abiyektine bak, gör kalan oğlum neler eriyor, gel kemi. Ay şöyle. Salam kalan oğlum. Ne var ne yok? Sağ ol kazanalım. Ay budu mu senin obyektin? Ne olur be? Ha? Ne olur be? Ay Höfsan'da bütün bahalı obyektleri gezipmişim, dolaşmışım ki ay şöşünün burada obyekti var. Ay benim halam oğlum burada. Ne bileyim hala pul vurur, kazan doldurur, ne bileyim ne kadar. De gelip buraya 06'ın dalını açıp Höfsan yazsın kabağında soğan satır kişinin oğlu. Ay Şamil sen halan oğlunu öyle böyle bilmiyor. He. Gaga. Bu Höfsan'da soğan malapolyasına gagan bakır, halan oğlu. Ha. Özü de tek soğan değil. Gaga bir tane şey icat eylemişim, bir ya burada. Ay bu ne gayrif yine be. Kanka soğan gelyanı yedin istirinini halan oğlu şöşüde. Arabistan'dan bütün Araplar bundan benden zakaz edip çattıramıyorum kanka. Ne demiş? Pul var ya pul. Hadi yakışı göre, her göre soğan gelyanı. Ben de derim oğlum. Bu boyda Höfsan soğan olur ya yemiş boyda da ay şöşü kime gelirsen sen. Ay Höfsanlılardan başka kim bilir ki bu Ağdam soğanıdır. Şöşü sen benim halam oğlusun sen bunu bilmelisin. Ağdam seriyasının üstüne hiç olmasa bağla cahamat görmesin onu. Ayıp be. Ya, gel buraya gel buraya onu sonra eyleyeceğim özünü. Gör ne deyirəm? Bana dikkatle kulağa at şöşü. Bizim o Fırıddin dayımız yoktu değil mi? Aligarh? Aya Somali'deki Aligarh'dan ha? O ya. Bakıya gelir de bəs dememiştim sana. Gel sen de. Prostaki şöşü. Bir tane məsləhət eləyəcəm. Bizimkilerden hiç kim bilmesin. Başa düştün? Aya bir daş attı bir daş attı. Ay sağ ol. Çünkü bilseler ki Fırıddin dayımız özde bir çamadan pulundan Azerbaycan'a gelir. Konacaklar onun üstüne. Yaxşı. Ben bu meseleleri özüm həll eləyəcəm. Sen dinirsen benim maşınma. Qəşəngdənə səviyyəli görsən ki, Fırıddin dayı desin ki, bunlar burada nə pullar qazanırlar, belə maşınlar sürürlər. Həm də ki, biraz təzə gülünən problemlərim var, bu ailə zəmnində baş verən problemlərdir. Mən onları həll edeyim, sən get Fırıddin dayını qəşəng qarşıla. Yox, problem yoxdur, narahat olma. Davay. Təzə gülün padruqasını danışdın. Sənə bir dənə təzə gülün padruqasını tapmışam ki, Porsche Cayenne altında. O meşəbəyi deyə nədir? Ondan bizə bir xəbər ver. Niyə o meşəbəyi qazandır, mən qazanmıram? Niyə? Hə, nə oldu da nə məsələ? Səndə pullar qazanır. Meşəbəyi nətər pul qazana bilər, hə? Meşədən heyvanlardan bir səndə pullar qazanır. Nə deyirəm? Götürür eşşəyi, eşşəyi yoxdur balaca eşşəklər. Onları balalatdırır, 30 dəqiqə 40 dəqiqə 50 dəqiqə buraxır bazara satır. Nə oyunlardan sonra canım sənə düşüm. İnkubator alıb interestin. Aparatdır. Nə edirsə yaxşıdır. Nə edir? Balaca dəvə yumurtası qoyur. Dəvələr çıxır. Dəvə yumurtası olur. Balaca da. Dəvə quşu yumurta. Dəvə quşu, dəvə quşu. Hamısı onun dəvələridir. Nə danışırsan? Sonra sən. Corata bu şey deyir, ət vurur. Onu da baxalım, baxalım şuba tutanları var, şuba. Hamısı bu meşəbəyin heyvanların şubalarıdır. Nə danışırsan? Sıxlarda. O gedib baxır o ilanlar, uzun ilanlar. Hələ bir son ilandır onlar. Onlara soxulcandır. İnterest iynələr vurur, uzadır, böyüdür. Edir iladı ilə satır zaman. Düz danışma, nə danışdın? Mən dedim ki, burada yaxşı pul var. Al onu da buranı işləyək də. Deyən elə maşenikin dal ayağı sən, sən oturub burada bizə nağıl danışırsan. Sırf belə getdi, eşək belə getdi, nə bilmə. Denən ki, konkret olaraq sənin problemin nədir? Biz gedib o problemi həll eləyək və sənə oradan haqqı hesabı nə çatırsa təbii ki, oradan da bizə çatacaq. Bəs eriyək də, mənim problemim odur ki, bu dabru versin, bu heyvanlardan ikisini üçün mən öldürüm, mənə buraxım satışa da. Mənə gəlir ki, biz gedib o həmin adamla, meşəbəyinlə söhbət eləməliyik. İndi azdan çoxdan yəqin ki, tanıyar da bizi, hörmət eləyər. Çünki sən özün bilirsən ki, burada istər Azərbaycanda, istər də zaqranissa, yəni xarici ölkələrdə Şəmi öz sözünü deyən adam olur. Başa düşürsən? Yəni Şəminin bir zəngi, ondan sonra Şəminin bir kəlməsi demək olar ki, bütün söhbətləri həll eləyib. Bəli. Ona görə mən deyirəm, gedək həmin o adamla görüşək, söhbət eləyək. İndi itdi, qurtdu, nə bilim, başımıza oyun açıb. Özümüzünküdür. Başa düşürsən? Gəlib burada indi kasıbçılıqla böyüyən bir uşaqdır. İndi 2 qəpik, 3 qəpik axşam evə pul aparmalıdır ya yox. Ən əsası da odur ki, bizim tanıdığımız dostumuz, yəni balaca küçüyümüz, bunun əli əyri idi, indi düzəlib. Halal pul qazanır. Düz yola gəl, haqq yoluna gəl, sən gəl o halallıqla pulunu qazan. Yaxşı, nə lazımdır da Şəmi burada, şöşü burada. Okey? Bir dənə ola həll eləyək, özünüz görəcəksiniz. Özündə şeyin, çayın şotun görəcək. Yaxşı.
Hitler. Ha. İçirəm bunu mən burada qusardakı dostların sağlığına. Hay şöşü. Ay, ay şəbi, inşə qadı qadı. Ay, sən burada nə qarışsın? Nə bu qar? Salam aleyküm. Ay, hikya, uşarız o. Ay, sən başın xarab olub, nədir? Bu nədir? Ay, qoy, görüm, bırak. Ay, burada, araq içmədi qadır. Bir de lezzetli, uncalı ya. Senin başın harap olur ya, sen lezgilerle arak içebilirler. Sen akra kimi, git sen, sen ne sen? Bir kebabın tadı. Ay canım, ben özür istiyorum. Ay bu ne lan? Çok özür istiyorum canım. Ay geç oğlum ha. Sen bunları arak içebilirsin. Hadi, arak! Hadi koy buraya. Al, vur hikla. Al, vur hikla. Al, ritual uça. Al, can, vukan, vukan. Çeçe! Aa, nədən sən yamını qoyun gəllər. Bu nə sigaret mi satırsan? Aa, nədən sən? Gəlirəm falan. Allah falancə. Aa, maşallah gözəlləşibsən ha. Bu nədir ha? Gözəlləşməcə qaşıyım. Aa, bu sənin gözlərinin gözəlliyinin gözəlliyidir falancə. Nə tərif? Aa, gözlərinin gözəlliyidir ay falancə. Ha, başa düşdüm, başa düşdüm. Ha, sən elə şey fikir vermə. Mən zövqsüz adamam. Ha, bu nədir? Ha. Bu, ərindən boşanmış müğəllərin maşınından sürürsən ha? Mən? Nə qar maliyyəm? Sən də elə böyüdürsən ki, ha. Nə maşın deyə, dringletdir, nə çeşkat da sürürsən, nə olur ya, çeşkat da. Ay, nə çeşkat kişi, bu bentli, nə bentli, ay fəlakət. Məktəb oxuma, kitab üzaşma, hırla zırqanma, bu maşından sürür, hamısa müəllim deyəcək. Hə, sən deyirəm, çeşkatım, adiyyətim, bentli, çeşkat da bu. Ay kişi, bentlidir bu, bahalı maşındır, nə çeşkat. Bentley ya bu. Ay, he de ona Bentley'dir. Ay sen öl bunu mənə çeşkadı ilə soxuşdurublar ya. Buna bax ya. Kime? Özdə dayıya bax, dayıya bax bunu. Ma dayım, dayım. Çeşkadı ilə soxuşdurub. Buna bax ya. Adam başı oğluna Bentley soxuşdurur hələ çeşkadı ilə. Bir avr oldum, sən öl yandıracam bunu. Ay soxuşdurub, onunla bax. Ay yox, yandıracam. Ay fəlakət, onunla baxarım. Qalım papırızlar düşmür də mənim sinəmə. Gərək qaydım o 1 manat 70 gətirir. Deməli. Sporting klub, idman klubu. Man klubu. Trade Union. Buyurun Şən müəllim, nuş olsun. Bu nədir? Şən müəllim, kapçonunu istəmədiniz. Nədir bu, bu nə balıqdır gətiribsən bana? Ha? Nədir bu, mən sana dedim ki, mənə kapçonunu gətir. Nədir bu? Kapçonlu balıq. Kapçonlu, stəkanın içində üstü köbürlü, qəşəng. Hə, kapuçino istəyirsiniz. Hə, də kapçonlu, bunu gətirib balıq, iyi götürüb ailənə çıx bayra. Vaho, belə savadsız adam olar. Fresko, demək fresko. Ay, kələk! Yandıracaq, buna bax! Sən başın qat çatmır, da bu çatmadan bağlı maşın. Dringlet də gözümdən tüklü yandıracaq. Hə, yaxşı, deyən görüm, yandırma. Sən madi görüm. Sən niyə bu maşında sigaret satırsan? Ənə verim, heç öşü. Sən də mənim qardaşım, qurban olum. Bu benzin çox yer, rasodum çox da, başa gör. Əvvəl götürdüm maşını, getdim rayondan içinə toyuq vurdum, düzə vurdum, indüşka vurdum. Gətdim burada satdım. Benzin çox yer, rasod çox da, başa sərf eləmədim. İndi məğərim sigaret satıram, benzin çox da. Sən ağıllanmadın da, sağ ol. Mən də Şirinin bibisi qızını sevirəm. Sağ olma, sağ ol. İndi adam axtarıram ki, Şirinə bir dənə elçi getsin. Gedim də mən, nə olma, gedim də. Mən adam deyirəm axtarıram, sən yox. Qulağası, o sənin yanında o gədə var idi, nə idi o bığlı, qalan oğlu. Şən müəllim. Ay, soğur. Get Şən müəllimə deyirəm, həlləsin də 5 dəqiqə. Nə var ey burada? Ay, dəlidən doğru xəbər. Sağ ol, sağ ol. Ay, prosta Şəmi müəllimdən biz o vaxtı biraz incilikliyimiz var deyin, ona deyənmirəm. O nəslimizdə ay, pulu balta ilə kəsməyəndən biri də düz deyir, Şən müəllimə desəm, ay, səlaçın, ay, ay. Sən niyə benzin satan? Nə olur, benzin də içirəm, nə var burada? Ay kişi, mədən iş yoxdur, verəcək, zəhərləri böləsən. Nərat olmadan mədəm öyrəşib. Özdə, mən sənin üçün elə belə oğlan deyiləm, 92 içmirəm, premium içirəm, premium. Sən ağıllanmadın da, gəl bu maşını ver qırağa. Otur mənim maşınıma, get dişən məllim. Bu maşına kim deyə deyən, dringlet də. Fotoş, maşından göz qırağa gəllər. Şoşi, şoşi, yetərdir.
Ay demişəm öpkədən məndə. İstədiyim qız var. Buyur. Ay qılma, yaxşı yazma düşdü. Nədir o? Ay bu Nazim Pişyar yəsən nə eləmsən ki? Gəlmişdi bura sən axtarırdı. Gəl də məni axtarır. Ay şoşey. Mənim başıma daş düşəydi Nazim Pişyarını əməliyyat elədiyim yerdə. Mən həkim dostlarımla mərc elədim ki, 6 dəqiqəyə mı əməliyyat eləyirəm. Başladım operasiya şoşey. Qəşəng bu öt küsəsini çıxartdım, yudum, sildim, təmizlədim. Bir dəfə sağda baxdım ki, bu çatdıra bilmirəm. Elə atdım böyrəyin yanına, tikdim. Hə. O axırda beləcik oldu. Bu 6 dəqiqə, 5 dəqiqə olan əməliyyat nə olmalı ki? Nağar məlum. Hə, sənin bu həkimliyin cəmaəti qırıb axırına çıxacağa kişi. Buyur. O yanda bir arvad gəlib mədəsini kiçitməyə, hə, götürüb mədəsini kəsib yerinə töyx mədəsi qoymuşam. Vah, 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 vah. Bə nağar məlum, nağar. Yo, yo, bilməmişdim. Onun kəsib mədəsini balacalaşdırmalı idim ki. Sənin başın xarabdır. Onun əri sən axtarır kişi. Deyir ki, arvadım gündə bir ovuc buğda yiyir, bütün gündə qaqqıldıya otaqlarda gəzir. Buyur, buyur, qaqqıldıyır, yox, hə. Şoşo, belə geçsə yumurtayacaq o bir iki aya. Nə gizliyirsən sən? Gör nə deyirəm, ha, vaxtında oxumamaq. Hə. Babıdır, ya. Mən o vaxtı ıqdırda oxuyanda, ıqdırda, tip texnikumunda. Hə. Tün günü, mən günüm PlayStation-larda keçirdi. Dərsə girmirdim axı. Hə. Ona görə. Gör nə deyirəm. Çünki sən Nazimlə münasibətin vardı, düzdür? Biraz var. Özün də maşın xəstəsidir. Hə. Getdin, danış ona, bəlkə də maşını satdın ona, nə ilə də münasibəti düzəltdi, nə olar ki? Nazim maşın xəstəsidir? Bilirəm, hə, mənim dostumdur, hə, deməcəm. Onda Qılman, sən narahat olma. Qaqan gedib ondan danışacaq. Gəl. Deyəcəm ki, Nazim pişiyarı. Dünyada hər bir insanın həyatda şifqası ola bilər. Səhs, bəli. Şifqanı bıraxan insanı gərək bağışlayasan. Bəli. Sən narahat olma, Qılman. Sən get, rahat kəlləni turla yat. Yat. Ya, kefdən danışsan, ay şoşu. Yata bilirəm, mən yetimçə dinən dincələ bilirəm, öydəkilər bir dənə ucuz asfijitəl alıb fıs-fıs eləyəm. Hə. Şoşu, 15 dəqiqədən bir də fıs elə bilirəm, öydə ilan var. Tiksindəm, otururam yerimin ortasında. Yatan bir ama. Buyur. Hey, nə, sənin bəxtin anadan olandan qara gəlib, qılma. Yetimciyəm mən, bir yanlardayam. Qurban olum, danışmaya xəbər elə. Narahat olma, danışacağım. Problem yoxdur, tamam. Bax, bax, sağ ol. Dedə baba maşın, dey, dedə baba. Hə, şöşü. Mən o vaxtı maraqlı bir təklif eləmişdim ki, Şəmil, Bakıya qayıdan kimi gəl idmanla məşğul olmaq. Çünki nəyə görə deyirəm, bax, keçən dəfə Gürcistan'da yardımda da 8 nəfər düşdülər sənin üstünə. Sən o telefonla seçən yer deyirsən? Hədə bəs mən neyini, mən idmançı döyürəm, mən idman eləməmişəm. Bəs mən nətər gəlim indi bir yerdə dalaşaq eləyək. Ona görə də mənim bax belə bir ideya gəldi beynimə ki, Bakıya gələn kimi biz idmanla məşğul olaq, qəşəng bir bədən yığaq. Çünki baxma, həm efirə çıxırıq, həm söz-söhbətlərə həll eləməyə gedirik. Ona görə də bizim üçün nədir? Lazımdır. Həbə mən sənə deyəndə ki, cəsəhərlər gedək. Baxma lə. Ay maşallah, obrisinə də baxım. Gidavay, gidavay. Obrisinə baxıram, hə. Neçə patxod eləmsən? Nə? Neçə patxod eləmsən? Hə, patxod o vaxtı, cavanlıqda olanda deməli, haradasa bir 20 yaşım var idi, 18 yaşım var idi. Hələ, o vaxtki dövrdən deyim də sənə. Qıza demirəm, sən də laf fəlacət kimi. Bu dəmiri qaldırmağı deyirəm. Hə, elə, nə bilim, 300-400 vururam, nə bədər? Ha, biraz yavaş orada. Nə işdə qalıb, qoy məşqin eləsin də. Mən görüm kimdə. Yalandan elə fış fış. Ay, ay uşaq. Deyim geçsin bir dənə qəşək su alsın. Hə, şöşü, tərrəmişəm, bir dənə su alsın, gəlsin. Abala! Hədi, yaxşı eşit. Sən səndən döyəlmə. Hədi, get özün aldın, nə olur? Başa şöyüm, geçsin alsın bizdən balacaq da. Abala, səndən döyəm. Nə olur be? Çöşü bala. Ay şöşü. Hə? Boşuşmadın mı? Alın ged oradan Şəmin'den şöşe su al gel. Sen su al lan. Adam tapmadın su al. Kardeş ben özür istiyorum. Çok hayş eylem. Boşuşmadın. Ay kardeş özür istiyorsan he. Bir de gel yandır lan oğlu. Ah oğlu oğlu he. Yakşı yakşı yakşı. Nara. Ne deyir abi? Bu kim lan? Sen boşun. Ya sen boşun karab oğlu be. Bırakırım babası. İç sen ne sen? Ne olur be? Zabit Semedov tanımadın sen. Zabit Semedov kim? Mağdur'dan Zabit Semedov. Ne? YouTube'da videolarına bakmamışsın ve koyduk adam durmuyor. Koyduğum adam vapşı ölür hesini qəbirə də bastırmır. Şu qara bolu bəzə. Elə şey. Mən içimdə, mən də tarzanam. Hədə qarım. Yox, kişi sənə nəsrimizin adı var. İki gündür məşqə gəlməyəcəksən. Sən Maqulisən sən. Hi, Maqulisən. Sözün var bəli. Hə, sözüm var. Gəl çıxaq rikdə, mən də tarzanam. Dalaşaq. Sinyuga. Dobro pozdravljam.
yes, Rishayse Azerbaycan, Tamı Gastana, Rishayse, Patros Vishu, Maugli, Sabi, Sabeda. Tanımadığın idmançılar doların yanında şöşü, bir sofkalık eleme. Bak şimdi bana lazımdı burada ben dayanmışım burada. Sen şak bakın şeydir lan sen. İzlemiş ayakların. Ay sen. Bu ne de? Bu ne de? Ne kadar olursa risk oldu. Hiç haberim olmadı. Oy, şu çanam çıktı. Hadi yak şöyle bu yüz gözünü görmeye kime salmışsın he? Şey sana lazım mıydı o? Ayden de bir defa idmana gel. Onda da bak böyle. Sağısına tepiğini altına dövsünler. Terefi verebilir yoktu bu taraf. Cep yüzüne şey, buzdan zaten koy he. Ha başıma bela oldu bu. Ben bütün günü felaketi danlayıram. Bütün günü şirini danlayıram. Aksakalı danlayıram. Bu burada oturup tanımadık idmansızların zaten yanında. Sen kimsen ha geç su al. Sen o su alandı. Sana o. Bak şimdi özüne su lazımdı. Bak bu devre. Buz lazımdı devre özüne. Sıfatına koymak için. Bana var ya çıkmışsın. Hadi yakışı vere özüne yaptılar. Ya bu kamaz grupları aşağı. Bu ne böyle? Kimde ha bu? Alo. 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 Bəli. Bəli, bəli, səndir. Kimdir ki? Mənəm də Nadirdir, Nadir Qafarzadə. Hə, tanıyıram, belə müğənni tanıyıram. Zarafat edirəm. Tamam, mə yox, neymirsən? Yaxşı, nə, nə olur? Hə. Sözün düzü, biz söhbətlər gedirik, amma baxır, hansı söhbətlər? Belə kruplu söhbətdir, böyük söhbətdir, ortada milyon varsa, milyondan aşağı söhbətlərə. Ha. O gün gitmiyorum Dağıstan'a toya gitmişim. İçim plan olurlar, bunlar da açarlarını itirirler. Akırda benim pulumu vermirler. Ha, Dağıstan biraz, oran biraz eyleyelim, halledeyelim. Ama biraz uzak ben oran neter eyleyeceğimdir. Sen indi git o pulu al yine. Ha, git o pulu alırsan bak yarısı senindir. Bak özüm ölüm, sözümüz sözdür. Sen bana hat olma, sen gebelirle. Sen bana o hemen o eclafların, senin hatırına değenlerin, senin o toyda okuduğun o pulu vermeyenlerin nömrəsini göndər mənə mesajla. He, WhatsApp-da olur. He, göndər mənə. Mən özüm həll eləyəcəm. Şoşu ilə bu dəqiqə gedirik. Elə qəşəng də məşqiləmişik. Bu dəqiqə enerjini tökməyə yer axtarırıq. Davay, davay, göndər. Davay. Nə olur, vay şimdi? Bu Nadir Qafarzadədə zəngiləyən. He, yalıq gedib şeyə. Dağıstana toya. Gedib toya. He, toyda oxutdurublar bunu. Nə bilim, oyun atdırıblar. Nə bilim, aday başına min oyun açıblar. Axırı deyiblər ki, dengin edin. Yok, çık git. Yokumuzları verir. Pul verir. Atıflar. He, atıflar da böyle, atıflar. Şimdi diyor ki, Şəmi ilə Şöşü geçsin o məsələni həll eləsin. Ortada da mani mani əllə əlləyə. Yaxşı, amma bu bir fasonla mən səndən heç yerə çıxmayacağım. Başa düşürüm. Şöcüm mal vaxt ver. He, sür, sən narahat olma. Sən belə elə. Ha. O fəlakətdən başqa, fəlakətdən başqa. Aqsaqqalı da yığıq, Şirinə də yığıq. Hamısını bir yerdə gedək. Həm zadını oradan o söhbət eləyərik. Həm də ki, deyirlər orada Dağıstanın qəşəng kurortlu belə yerləri var. Gəzməli istirahət yerləri var. Problem yoxdur. Yaxşı? Üz gözünə də, üz gözünə də buzdan zaddan qoy. Bu sır sıfatla getməyəcəm mən heç yerə. Yaxşı? Bir dəfə. Davay. Yaxşı deyil. Ax görürəm. Amma mənə heç çəkilməyir. Yazıq canım. Mən bilmirəm mənə nə kilib nə kilməyir. Şakala sözləri. Nani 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 budu budu budu.
عشا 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 والله عشا عشا ويلا قوم يلا قوم صاروا وغنوا Az kalıp, az kalıp. Turpuyu rahat çıksın. Turpuyu rahat çıksın, turpuyu rahat çıksın. Çıktı bakın bana. Çok tertemizdi. Ayşem sohbet elleriyir, felaket eladiyir. Şoşu da koşulup şemiye, dolanıp kefeliyir. Şem sohbet elleriyir, felaket eladiyir. Şoşu da koşulup şemiye. Hay şoşu. Hay cık. İndi burada satabileceği bir maşını, bu neçenci idi mi maşında? Sen bunu ağzına gelen kıymet koymuşsan. 1897'nin dekabrı neydi çalışıyor? Satacak olur. Lan kime biraz ha oradan buradan. Daha kalk fişekle, daha kalk fişekle. Ay salam meleküm. Ay salam meleküm. Salam meleküm. Salam meleküm kardeş. Ne var ne yok. Sağ ol kardeşim. Hele inanırsan düz 3 saatte seni gözdürüyüm burada. Şöşü diyor ki bu maşını almak isteyen oğlan gelecek buraya. Sen bilirsen ki biz ele bele maşın sürmemişiz. Hem işe adımıza layık, hem işe ne bileyim şöşü. Özü bak spesialini gelir Almanya, Fransa, İtalya, ne bileyim Zagranissa. Gelir orada böyle interesli maşınlar seçir ki adımıza layık maşınlar olsun. Bu maşında ne tarifliyim, ne diyeyim, göz kabağında da. Her şey göz kabağında da. Bu maşın kardeş. Ele bile maşın diyor. Bak bu maşın var ha. İnandırım seni bak bir tane vurgu yoktu. Klasika ham sözününkidir. Sen geçeli salonu ile bu ustalar düzeldi ve bu maşını. Onların terini nisi hele içinden çıkmıyor. Bu maşın fıskırık diye fıskırık yani. 120 ile iki defa 120 ile sürdüğüm yerde iki defa düşmüşüm göle. Dedin hiçbir gram çarı su girdi. 120 ile de çıktım o tarafa. O cehenneme bu maşın esil aile maşındı. Yani neye göre diyorum? Bak bir tane de olsun yolun kırağını diyanan o kız mız bu maşına minmiyor. Heç bak ömrüne. Bu maşının içinde söz söylmüyor. Sigaret çekilmiyor. Bu maşını ben o kadar biraz kaprizliyim. Ona göre bu maşının içine girende ayakkabımızı çıkartıp girmiş. Ya, bu maşına. Yani bu maşın ele maşını. İnanırım seni. Bunu alsan ucuz marsan. Özde bu maşının neyse bilmem gayri adi bir hususiyeti var. Bilmem nedense yolla gelirsen bütün kızlar bakar. Neye bakırsınız? Hala bakır. Telefonla çekilecek. Bunun o vakti öyle bir funksiyon kuruflar ki kardeş. Avarya söhbeti yoktur. Değil mi niye? Niye? 120 ile gittiğin yerde riski kaynadır. Bu şey haberdarlıktı da bunu avtomatik eleyipler ki yani sen daha sürekli gidip kamazaza da girmeyesen. Hem senin diline hayırdır hem de neye göre maşın azından. Hem de muhalecevi. Yani muhalecevi. 120 ile radyatör kaynadır. Oradan şoşu spesiyalli turbalar çekip sidiniye. Yani kızdırıcı. Spesiyalli turbalar çekip yani onun masajıdır, spasıdır, kızdırıcısıdır. Ondan sonra her bir şey maşının üstünde. Hele sen o benzini denen açı. Benzin. Ekonom klas. Bu maşın benzin hacdan biri. Bu maşın öyle bir benzin. İyi. 100 kilometre. 100 gram idi yoksa ben 30 gram idi. Ne kadar idi? İnanırsan geçen yıl tövmüş benzinini. Geçen yıl Mart'ında tövmüş. Kolunu bak vurmuşam hele yarısında da. Yarısında. Bu maşın benzin işletmir. Ay kişi. Özde bak. Balamın canına and olsun. Bak bura kraska değmiyor. Bak balamın canına and içtim ben senden. Siz bu maşını bana tarifliyorsunuz. Bunu geçen pazar vatandaşta 18'inde size ben satmadı. Ben değilim. Bu hemen alverçidir bu. Değilim bu. Üzün nur neyse şirin gelir. Neyse tanış gelirsen bize. Bizim varyatları. Kakaların varyatını ben işledim sen. Sen el bana kraska değmiyor. Ben sen bunu bize satan da değirdin kraska değmiyor. Gittim naporla yudüzlüğünde bütün deşikler uza çıktı. Hepsi maşın. Düzdür. Güllenin böyle gülle deşikleri çıkıp maşında. Ben değirdim. Sağın olmuştu almayaydı. Sen bize maşın sürüyorsun. Özde 120'den sonra rul drajeniye verir. Ben de değilim bu kimle yakışıyor musun? Yakışı gelip düşmüşsün elimize. Bırakırak indi neler eliyek. Bel eliyek.
Siz bunu verin mənə. İnşallah gəlin bazar çıxardıram bazara. Aha. Aparıram Bakıya. Ürəyiniz istəyən qiymətə qaqan onu satır. Problem yoxdur da. Qaqan bu işin lambertisidir də. Hə, dönsən. Bizim kimi maşeniklərə bu maşını sıraya bilmirsənsə, sənə ölüm yoxdur. Ölüm yoxdur. Gel, gel. Ağdamlıyam. Zəng eləyəcəm sənə. Zəng eləyəcəm. Görüşərik. Ay, ağdamlıya maşın satmaq istəyirsən. Yaxşıda. Amma bax. Qara da, qara da. Neynəmsən? Bana lazım idi bu. Bana, nə qarısan sən? Allah, deyirəm Allah. Sizin də gözünüz var, nəfsiniz var Allah. Ay Şirin. Ay, sən qatarla toqquşmusan, sən minaya düşmüsən. Sən nə bilim üstündə samolyot pasatqı eləyib, hə? Bu nə günə düşüb başın? Hə, samolyot düşüb üstümə. Salamat. Allah heç sağ Ayşəmi. Həmişə olduğu kimi, ədəb-ərkamla. Hə. Rimenləri taxdım, çıxdım trasa. Hə. Düzgə baxa-baxa da. Hə. Normal gedirəm. Ana 60'lıq yolu sürürəm 59'la. 40'lıq yolu sürürəm 39'la. Gedirəm özüm üçün. Dayı sağımdan solumdan maşınlar 150 ilə 200 ilə vıy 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 keçirlər yanıma. Ana məni söyən kim? Nə bilim ana üstümə də daş atan kim? Vay vay. Heç nə. Gedirəm yolla özüm üçün normal. Aha. Bir gün ona qabaqda yazılıb ki yol təmir edilir. Aha. Nə ora girmədə. Hə. Mənə görürəm normal idi. Hələ 40'la getdiyim yerdə. Görürəm o girirəm. Ala bir dənə sağ, sol, rüçnoy. Nə danışırsan? Hara gitsən yaxşı? Hara? Badım zarağatına. Badımcan, hə? Görürsən də Şamil. Aa, nə günə düşür. Ay şoşu. Vay, vay, vay. Mən sizdən heç istəmirəm. Hə. Bir dənə mənə sığortanın pulunu verin. Mən çıxım gedim. Maşını sən düzəltdirməyin. İstəmirəm. Nə sığortu? Yox, hə, maşını düzəltdirməyin. Nə danışır bu köçür? Siz danışırsan. Biz səninlə müqavilədə imzalamışıq ki, əgər sənin maşının nəyisə vursa biz onu düzəltdiririk. Biz danışmamışıq. Bəli, qarşı tərəfi biz öhdəsinə girdik. Sən gitsən, bir gəlib ağacı düzəltdirəcəksən. Hə, biz gedəcəyik, baxacağıq ağaca. Əgər ağacın budağı qırılıbsa, ağaca calaq vurulacaq. Bəli, bəli. Əgər qabığı soyulubsa, onu əhəhləyəcəyik. Dibinə də gübrədən zaddan verəcəyik, su zad ki, qurumasın. Bəli, bəli. Bizim kontraktımız var, müqaviləmiz var. Bir dənə ağacın yerini deyirsən bizə, fiso. Orada sən sığorta olundan nə oldu ki? Bu sığorta olmadı ki. Burak, mən sizə güvənib gəlmişəm, 170-100 yaşdadır. Olmadı ki, ala. Nə 170-100 yaşdadır? Bəs bayaqdan deyirsən 60'dan 40'dan sürürdüm, hə? Ala, bax şey mənə bax. Sürmüşəm, əzəb eləmişəm. Nə işiydi? Əzəb eləmişəm. Tut görüm, hə? Ay, şoşu, ehti. Ay, şoşu. Ay, şoşu. Nədir? Nədir? Eşitsən mi? Lazımdır. Götür bunu, götür bunu. Gedək, gedək. Sürmüşəm, əzəb eləmişəm. Nə bax? Sürüş idi, Gəlməyik, pul qalqa idi. Gəl, gəl, kimi əşşahı təmizsən ələ. Mən nə edib alandı bunu? Mən bilərəm, nə edəyərəm. Ya? Akif, ala bu variant dalınmadı, atan pul ala bilmədim. Telefon olmuşam, sən bir dənə başqa bir şey fikirləş. Başqa bir dənə variant, davay, davay. Heç yadımdan çıxıb, Laplandiyadan gəlmişsən, akşi, sən hardan biləsən xaş nədir? Bura xudatdır. Ay, bizə oradan 2 dənə qəşək sarımsaqlı xaş, gətir bir dənə şaxta babaya bir dənə xaş qonaqlığı verəcəm, gəl görəsən. Xaş deyirəm, isə kılın kimi, akşi, yiyirsən, barmaqlarını yalmıyorsan, bax, belə bir şeydir. Xaş, sat, gətir qadan alım, gətir o sarımsaqlı xaşdan bizə bir dənə, bəh, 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 xaş, xaş, gətir bunun birini verək, ah. Saxta babaya sən onu bərik tut. Xaş, xaş. This is traditional, traditional. Xaş. Bax, qaşıqla, sarımsaqdan da tök. Bəh, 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 bəh. Xaş. Aşıq, bəri dur görüm. Gör nə deyirəm. Orada o başı xamırlıdan var mı? Bu saxta babadan ayıqdan, yaşlı adamda onun yanında mən elə də içməyə ayıb olar. Sən ala bu butulkanı. Get, tök onu ora, onu gətir, gəl. Davay. Yetərdir. Ayaq, xaş deyil bu. Ayaqlar, nə bax? Malın bu ayağından, qolundan. Pişirirlər, qaynadırlar. Bu, adamı bilirsən, nə qarır. Şaxta baba, bu sağlığı da qaldırıram. Sənin o Laplandiyadakın. Arvat uşağın, nəsilinin, yaxınının, qardaşının, bütün hamısının sağlığı olsun. Di salamat qal. Ayəmbər bəh.
Ayem ver ben. Kaş görmüşsen sen ha kişi. Kaştan yemişsen davliye niye vurup çelik etsen ha. Şimdi çıkacak havya düzelesen. Kaşın davliye niyasıdır. Kaş kabağın yerine gelir. De görün neyine bişem. Şahta baba nalay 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 nalay. Ne işte bu. Ölüm sana. siz ne bilirsiniz kaş geldi. Gel gel çıkavya düzelesen. Dur dur. Dur. Gel. Alo. Hadi çatırıqdana narahat olmayın. Ne qaqa? Bax size göre gelip dayanmışam ki da sonra da danışmayasınız ki haradasam. Mən dayanmışam düz o yazının altında. Hansı hərif? Düz A hərfinin altında. Mən dayanmışam Y'nin de altında şöşü dayanım. Narahat olmayın. Bir narahat olmayın da uzaq yol gelmişik. Bakıdan o boyda Bakıdan durup biz Sumqayıta yol gelmişik. Bir rahat nefesimizi alaq. Bir şöşü öz işini görsün. Bir suyumuzu çek, çayımızı çek gəlirik de. Narahat olmayın. Ne qaqa narahat olmayın. Bir davay, davay gözlüyün. Ne deyir Aşama? Heç çatana uşaqlar da ehtiram gildi. Hı. Ha deyir harada qaldınız, nə qayırdınız, nə edirsiniz? Didavay da ona gedək. Didavay yox, eşidirsən mi? Hı. Bundan sonra maşını sən sür, qabaqda şey var, polis postu var. Yəni də baş beyimi aparacaqlar, Şəmi gəl şəkil çəkdir, nə bilim telefonun zastavkasına təzə şəkilimiz yoxdur, onu qoyaq, bura bura. Ona görə sən sür, yaxşı köşü. Ay, mən bu çəkələk geymişəm, bu çəkələklə o şey kamazı sürəmməyəcəm. Ayaqqabına nəsən? Ayaqqabının altına dəmir vurdururam, nal. Tak tak tak. O neyirsən? Ya bilmirsən indi modlu, tak tuk eləyən əqqablar yoxdur mu? Sən başın xarabdır. O qaldı, sən neçənci ildə? O qaldı 2006-cı ildə, 2007-ci ildə. Biz köhnə kişilərdənik, bilmirsən? Sənətlərin zatları neçə olması üstündə? Sənətlərin hamısını götürmüşəm, buradadır. Bax, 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 bax. Bu nədir? Mən ehtiyatda da. Pravanı deyirəm, tek pasportu. Pravanın bütün, bax, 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 bu görürsən, bu pravalar, bax, nə qədər istəyirsən, kopyasını çıxartmışam. Bu nədir? Bu şeytana qay saxlayanda başıma gəlir. Götürür pravanı, gedir oturur maşına. Kim də bir də düşən qayının dalınca 2 saat yalvaran. Saxlayan kimi kopyanı verirəm, şıxt oturub maşına fitilib gedirəm. Nədən? Obrislərə də? Bax bu 9-cu sinifdə oxuyanda xəstələnmişdim. Məktəbə spravka yazmışam, bu odur. O kənddəki məktəb. Ay sağ ol. Bax bu şeydir, bu lager üçün arayış yazmışdım, rejdən. Neynirsən sən bütün bunlarla? Bu 41-45'də nənəmin elə bir talonudur da, bu ət talonu zadı yox idi. Sən nələri saxlamışsan? Bax, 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 bu paltar yuyan maşınının 3 illik garantiyasıdır. Mən saxlamışam. Ayıbdır, ayıbdır bu, o da şeyiz götürüb üstünə gəldirsən sən. Bilmirsən, 11 balım var mənim. Bir bal da tutsalar ki, prava getdi işini. Ona görə ehtiyatlı görəm de işimi, sənətlərin hamısı yanımdadır. Sən Şəminin xalası olursan, sən demagogsan, demagog. Ona görə bax düz eləyirsən, xoşuma gəldi bir tərəfdən ki, hər şeyi sən özünlə gəzdirirsən. Öpürəm, öpürəm, öpürəm. Gedək mi? Gedək. İndi, indi. İndi, indi, indi kateçdən sizə verəcəm xəbər Aramızda bilən yoxdur mən qədər Orada oğullar yaşayır mötəbər Uzalır cündən cünə atsanları Dolaşdı dildən dilə dastanları Hamı bilir, hamı bilir Nasosunu dursun qayıtın bir qolu Biraz sun qayıtdan uzaqdır yolu Gecikmədən tez sola döndər rolu Bizi bu şəhər nafta xurqanları Saxlaya bilməz polis orqanları Şəmi, plana uyğun, gedirik, şiririk, birisi qızını qaçırdırır. Bəlkə deyirəm ki, bu qaçırtmaq məsələsini bəlkə yığışdırasan, beynindən çıxardasan, bu adam balası kimi bir nəfər elçi göndərək, geçsin, otursun, danışsın, biz də gedək Şirinin BBC qızı ilə konkret söhbətimizi həllinik, vəssalam da. Şəmi, adam balası kimi adam yolladım da, kişi, vermir, qızı vermir, ayağını dirik ki, vermirəm. Verməz də, verməz də, adam balası kimi deyəndə məni göndərmişsin, Şəmi, sən Allah, nadə kim qız verər, sən Allah, bu sifətə baxır, qız verərsən, özüm ölüm, mən qız olsam, özüm özümə qız vermərəm. Yox, qaçırdacağım. Şəmi, neçənci dəfədir, gecə qızı yuxuda görürəm, görürəm ki, meşənin ortasında şəlalədə zatda çimir eləyir. Vurub uca beynimə qızı qasırdacam. Onda belə eləyək də, uca söhbət ciddiləşib də, sən uca şəlalədə çimən yerdə görübsən onu. Rast belədirsə, onda gedək qaçırdaq da, başqa variantımız yoxdur. Şoşi, Şoşi, sən demədir axı bu qızı nətər görmüşsən şəlalədə, bu sevdiyin qızı da, bu Şirinin BBC qızı, nətər görmüşsən? Gelma, görürəm ki, girirəm meşəyə, bir dənə göldür. Gölün qırağında belənsinə uzanıbdır, ayaqlarını da rusalka kimi uzadıbdır. Madir, şöşü gəl, şöşü gəl. Sonra, sonra, sonra. Sonra da mən suya bir dənə kəllə vururam. Sonra, sonra. Canıba azlar, sonra, gəl sonra. Mən danıştım sonra, otur maşına geçtim.
sənin Gülcan ağa. Day, qonşunun qızının nişanıdır. Mən daha sənə xatübə deymək istəmirəm. Güldüm 5 dəqiqə. Oynadım, çıxdım, normalni. Bildin? Day, orada dingildəmə ya. O, keçən dəfəki toy var idi ya. Palatdan turbasından yapışım onu yurdun. Bütün YouTube'da gəlib o. İndilə kim mən onu YouTube'da sildirəm bilirəm. Bəsdir də səndə. Ay, deyir dəfə toya gəlir. Görən edək gündə biz toydayıq. Elə də dört gözlə güdürsən məni. Elə bir sənin bibin qızdan başqa keşin bibisi qızı yox. Əlçəm edib güdürəm. Səni boş bıraxmaq olmaz, ey. Bir dəfə səni boş bıraxdım. Nə edin? Getdim belibə əqrəb tası döydürdürdün. Bütün el aram mənə güdürək. Gid dəfə 5 də qona, çıx. Amma dingildəmə ya, ağır-ağır. Davay. Ay Şirin, ay Şirin, sen ne durmuşsan bir gol kanat aç oyna. Ay Pakize Xala, danışıqma fikir ver, ağızdan çıxana atmayacaksan, açmışsa dolamışsan. Gol kanat nedir? Ben kuşam, gol kanat kuş da olur. Bana oynamıram. Ben sen demirəm ki, gol kanat aç. Gel bir şıdırğı vur. Gel, oyna. Day, sana katıyım ben de. Oradan bir tane İran teraneleri. رگام خونه من به خدا جون من بسته به جونه بسته به جونه بسته به شیرینیم بیبیسی قیزی بردا نشانده گلیرسیز گیرسیز تویا özünüzü yandırmırsınız. Torbanı kesirirsiniz kızın başına. Kaçırdırsınız gelirsiniz. Yok yok. Giv ol bile. Seni gel. Biraz diri baş ol. Ne baş o şey? Ben bu kaçırdan da ya. Bu ben harasından tuttum. Ayağından tuttum. Başından tuttum. Harasından tuttum ki hatırına değmesin. Koy sana kızın eter kaçırdılar. Koy. Pişirmek lazımdır. Şöşü. Eşli sen. Ben bu kız pişirmekte özüm profesyonelim. Gagan o kızın ne ter pişirecek de. Narahat olma. Öz gelip oturacak maşına. Narahat olma. Pişirme. Zat nedir? Pusat bir tane kepik koyacağım. Yanvar fevral yeri yesen. Pişirmelim. Hiç lazım değil. Tutarım satından salarım masını. Gel, gel, gedin. Yeri. Ay, giz giz danışırlar burada. Ay, şuşu. Yaxşı yapma işte. Bu kızı aparmağa yerden zattan danışmasan mı? Hara aparacağız onu? Ay, narahat olma Şemi. Pambık zavoduna aparacağız. Ay, ne pambık zavodu şuşu? Kesin defa Semai adındadır. Aparmıştık onu yun zavoduna. He, he, ne he? Getdik tapa bilmedik. 3 aydan sonra bilmişik ki sen deme bunu yundan bir yerde upakovka eləyip gönderebilir harice ithal edilir. Ay, bir kismet duydu. Dur. Ya orada Metin, Gülü Güldan'da gören, Canı Canan'da gören, Mey Zindan'da gören mahnısını çal oynayayım da. Valla bir tane 5'ten 10'dan atır çalaya da. Ne kalmışam? 5'ten 10'dan? Hadi. Bir de darıkma. Feli. Kulak aç, bir onluğun varsa ver deme. Ne ben adam? Bu kardeşlere verim diye mahnısı alsınlar deme için. Pul istiyorlar bizden. Ben benden pul istiyorum. Ayıp de bu, hamsı pul da bunlar havaya gelip çıkmış ki buradan. Ayıp de. Yakşı da ver, yakşı da ver. Sen öl bu. Darık mı? Bak, Mey Zindan'da gören ağlasın. Diri diri diri. Ana. Allah Şefi bu Rus'un onluğu diye o vakti. Allah Sovyet görünü vaktan da alırım. Neyle ben bunu? Ne yaptı ki? Allah güver mi bu? Evet, bu güver mi? Bunu ben o vakti alanda güvermiştim. Sakladım, yetiştirdim, yetiştirdim. Kızarım. Bak bu sen geldirin bilmiyorsan. Başa verme. Ay yazık! Gözün getirin benim onluğuzu. Diri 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 diri. Ay ya bu harika kaldı ay şimdi. Diri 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 diri. Şemi. Ha. Ne terdi? Ne o mafyada? Ha, 10 manatı değil misin kurma? Muskalda zakaz verdim. Bir de Metin mahnı salır. Beni zindanda gören ağlasın. Ay, muzikant baktı da. Ağlasın ne de? Ay, seni biz oraya kız kasıtmaya yollamışız. Yok sen ekselemeye. Giden de meşoku yattan çıkardık koymuşuz maşında. Koyman kol. Ya gel burada kal. İçip sana. Ben de dilem oraya ne işe göre gitmiştim. Ha, götür meşoku kesir kızın başına kasıt. Gel de teyze mi gir. Hadi gir. Lan denet yok yediren. Ne yapıyorsun? Ne yapıyorsun? Bilmiyorsan bu bambullardan kız kasıtmaya gelince ne kadar olacak? Onca değil, ne orada yani? Mat, buyur, buyur. Selamünaleyküm. Selamünaleyküm. Bakon müellim sizsiniz. Ay, bakon ne değil? 5+ çocuğu.
Allah gözəl. Qardaş, deyən zəhmət olmasa beləcə, bu maşın var. Hə. Bu nədir ki, siz bunu 70 minə qoymuşsunuz? Dəri dur. Hə. Ay, sənin maşından başın çıxmır, qaqa. Get, otur, evdə kartoşkanı qızar. Nə deyə maşın nədir? Ay, bu maşın o vaxtı, ay, keç, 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 kliyyətlə danışan yerdə demişəm, gəl və əğmə-əğmə dolaşma. Üzr istəyirəm. Qaqa, bu maşın, o Amerikanın prezidenti var idi, Kennedy. Qaqa, onun maşını olur. Geç sənə. Bax, sən el, 63-cü ildə o vaxtı. Yadına küçük qafqasının ortasından snayperlə vurdular, öldürdüləri. Hə, hə. Bu maşın içində ölüb dana. Bu maşın içində olub o. Bu maşın. Ay kişi, o vaxtı bilirsən də, Merlin Monroe ilə zikrindəşirdilər. Hə, hə. Bu maşın içində bir dənə hoqqadan çıxıblar, gəl görəsən, dəri dur, dəri dur. Ay, kök oğlum, kök oğlum, kliyent var, dana kliyent olan yerdə yəqməlimi dolaşmadı. Gel bura, gözə. Bir dənə sən bu maşını iyilə. Merlin Monroe'nun dezodorantını iyi hələ də gəlir bu maşından, qaqa. Buradan asfijitil üzər. Ay, qaqa, o vaxtı Merlin Monroe ki, avokado ətri vururdu. Ona görə o iyi gəlir. Sən hələ buna bax, qaqa, bir dənə bu kalıqotçuya bax. Ay, o vaxtı yadından çıxıb qalıb. Ay, Merlin Monroe'nun kalıqotçası, qaqa. Hə, sən bunu apar Amerikanın auksiyonunda 90-100 minə satmasan, qaqa, gətir turizmə maşında qaytar. Ne qaqan sadəyir? Elə kakrarım da 70 minindir. Alıram. Allah xeyrini versin. Ne deyirəm qaqa? Təmiz 70'dir. 70. Allah xeyrini versin. Oldu. Ya çocuğu da bu sənətləri. Maşını sənədir. Ağzımda deyirəm, kendinin maşını olur. Kimdir sən saxlayan? Otur, sür gör. Sür gör. Axır ki gəldik, sizi də gördük. Hoş geldin. Özünüz bilirsiniz ki, biz sizi izləyirik və istəyirik ki, siz biraz da qabaqlara gedəsiniz, irəliyəsiniz. Ona görə də Şəmbəllimlə gəlmişik. Sizdən biz kontraktımızı imzalayaq və sizi irəlilərə aparaq. Bəli. Deməli, Vüqar qardaş, təklifimiz ondan ibarətdir ki, cəlb eləyirik səni öz klubumuza, yəni yeni yaranan bizim klubumuz var, gecə klubu adı. Ola bilər gülməli gəlsin, amma çox ciddi bir adı var, gecə klubu. Deməli, lüks həyat. Ondan sonra o xarici klublardakı olduğu kimi sığorta muğorta zat söhbətləri olmayacaq bizim klubumuzda. Amma ki, mən söz verirəm ki, sən orada gələn kimi qəşəng yaxşı oğlanlarla işləyəcəksən. Yəni söhbət bizdən gedir və o digər futbolçulardan gedir. Və plus da ki, hər ay paket şəklində ay-hoy öz məsələ eləyəcəyik. Bir də ki, indi çak-çuk oradan-buradan 5-dən, 3-dən imkanımız çatandan özümüz hörmət eləyəcəyik. Futbol deyirəm isə, ağzını pas açan kimi 3-dənə, 4-dənə top qıraqdan özümüz datacaq, nətər lazımdır. Düzdür. Yəni, heç bir narahatlığı səbəb olmayacaq. Elə bil ki, Polyanın Karolu sənsən. Yəni, əsas oyun sənin üzərində qurulacaq. Bəli. Hə, yəni, istəsən qabaqda, istəsən dalda, istəsən varotada, harada istəsən sənsən. Bəli. Yəni, sən deyib gəlmişsin. Sən bir dənə prostam, hə denən, so, qəşəng gətirək biz kontraktımızı qoyaq bura, imzalarımızı ataq, vəssalam. Hə? Baxır şəraitə, sizin şəraitiniz necədir? Ay, hamamı, əyin dəyişməyi, tuvaleti, tuvaleti hamısı var. Özü də bizdə yedin istifinli klubdur ki, bax, futbol oynadınız, tərdirdə adam, girdin hamama, hər oyuncuya bir dənə kisəsi tutmuşuq. Köşüb gələcək, ay, bir dənə kisə gedəcəklər. Hə, nə deyirsən? Sağına zadda orada kisə geçsin, futbol, baza, stadion. Olacaq, dola dolacaq, baza dolacaq, stadion dolacaq. Nə bazası, hə? Mən inanmıram sizə, göstərin sonra. Göstərin deyəndə ki, Polyanı bura gətirə. Yox, aparın məni göstərin, haradadır bazabı, stadion, ondan sonra fikirləşərəm. Sən deyən birinci dəfə deyə belə söhbətlər eləyirsən. Sən imzanı at. Kontrakt da buradadır. İmzanı at, ondan sonra gedək sən ürəyin hansı stadion istəyir göstərim, deyəm ki, burada oynayacaq. Nə deyirsən? Yox, mən 15 yaşımdan imza atıram. Mən görməmiş, gedəm deyirdim. Bayağı, nətər tərs adamdır. Qulaq as mənə, bax. Ucu biraz əsəbləşirəm. Sən məllim əsəbləşmə nə olur? Yox, sök. Əsəbləşdirmə nə olur? Sən dici adamdır. Sən dici. Deməli, qulaq as. Bax, keyfin olmadı, bizim o fəlakət var, giş fəlakət. Gəlir səni güldürür. Polyada, ay kişi, polyada. Səni güldürür. Qastlarına yox. Ondan sonra, nəsə bir, indi Allah eləməsin, nəsə bir oran qırıldı, buran qırıldı, nəsə bir sağlığından bağlı problemin oldu. Bizim qılman doktorumuz var, gəlir naxadı, yerində hər şeyi həll eləyir. Futboldan sonra, həftə sonu, diskoteka, miskoteka, bu söhbətlər oldu. O söhbətlərə axsaqqal baxır. Aparır səni, qəşəng istirahət edirsiniz, dincəlirsiniz, nətər lazımdır, əlində qoymur cibinə salasın. Bu bir. Gözəl, padaşdır. Ondan sonra nəsə bir söhbətin düşdü kimlənsə. İndi futboldur da, indi birdən kiməsə topu vermədin, ya çiyin vurdun, kəllə vurdun, polyada söhbətin düşür. Bir dənə, şirin, come in. Şirin gəlir, maqqadlı yerində söhbəti həllir. Bax, bu cür şərait hansı klubda var, denəmə. Nə deyirsən? Bir dənə hə deyirsən, biz söhbətimizi həll eləyirik, vəssalam. Ayə tutdum, ay kişi, bu
Belki kurban müəllimə zəng eləyim deyim. Mənim o sinif yoldaşım olub, kuzanlı da o qədər futbol oynamışıq ki. Sən gələsəz, desə mən getməliyəm gələk, bağlayayım kontraktisini. Biz ona zəng eləsəydik burada nə qayrı? Gəlmişik sənin yanına da, özüm qərar verir. Razı dövürüm, yox. Hədi yaxşı dövür, uşaqlıq eləmə. Yox, istəmirəm, yox. Bu nə tərtərs adamdır. Dur gedək, o aftan dil elə bizə dəstdir. Dil də, Barcelona, Barcelona deyəsə, bu saq qaç eləcək. Hello nə de, risovka gedə. Cəhənnəm ol camatın maşını qaytar. Yiyəsi sərdinlə gözləyir. Dəki nə olur, düşürəm dur. Qoyma sənə risovkalıq eləyək. Dün gün klientlərin maşını götürür, gelir, universitetlərin qabağında risovkalıq eləyir, uçnoy da artır. Qoyma bir damcı maşından fırlanıq, qızlar bizə də baxsın. Eşşək boyda gədədir, tün günü Şəmi burada əziyyət çəksin, maşın düzəltsin, nə bilim, ondan bundan üz göz olsun, bu da geçsin. Risovka, risovka orada klientlərin maşını ilə özün göstərsin. Nə olur, aydın da bir dəfə sənin maşın canına dərd olub, nə olur, gəl çıx da. Nədir, nə olur yenə? Nə olur, nə olacaq, bundan artıq nə olacaq ki, nə olacaq? Gül kim işdi da işdi bir dəfə. Nə işdi, klient var, adam var. Klient o danışdığımız kimi də, mən gedirəm oradan qəşək bir dənə lük açıram. Danışdığımız kimi, gəl çıx da, gəl çıx, get lükları aç, nə bilim, nə edirsən, elə klient çək. Mən birinci dəfə etdə görürdüm, dedim, birinci dəfə yəsi səhərindən burada özünü lezbal edirkən, mənim maşınım anı, mənim maşınım anı. Dedim, yüz üzdürməyə qalın. Dedim, şey aparıq, şoş aparıq, tez drive eləməyə. Elə tez drive nədir, dedim, o maşınları belə-belə sürürlər, Həmişə kişimi də. Başlayaq, bismillah eləyək. Hə, vəsə. Mənim rasiyam harada da. Hara qoymuşsun onu? Rasiya burada maşında. Hə, rasiyamı gətir bura. Hə. Özünə çıx get. Yes, nişto, eşdirsən, ay şöşür. Yes, nişto. Ala. Yes, nişto. Xəbər elə mənə, mən bilim də haqqı hesabı. Nədir, nə deyir? Əlaqədə oldu, əlaqədə oldu, mən deyirim. Maşının nömrəsində denən mənə. Eşdirsən, maşının nömrəsində denən mənə. Bilim kimdir, nə deyir? Bir də çalış şeylər olsun, inamarkalar olsun, bahalı maşınlar olsun. Ağzından elən olmasın. Davay, paka. Davay. Ayak buraya. Aha, daray daray, tapmış ama işemi. Geçek bir geçik be. Daray daray daray. Bugün işimiz yakışık olacak. Hoppa, öyle buraya yakışıdık. Buranı geçek kazıdık. Aha, bir daha böyle, bir daha böyle. Bir daha, bir daha. Şami bir, Şami bir, şöşükçüdü gel bu. Şami bir priyomda. Qəşək bir dənə yağma tapmışam, maşın gələn kimi peredok dağılır. Allah bərəkət versin, qaqa, göndər gəlsin. İndi qəşək qazıb düzəldəcəm. Elə dediyin kimi. Oğul, sənə şöşü, oğul, oğul, priyom. Yaxşı, qəbul bağlı, qəbul bağlı. Şəmi, Şəmi, maşın düşdü, klient gəlir. Maşın düşdü, yamaya klient gəlir, qəbul. Hə, periodok dağıldı. Gəlir. Bu nol yetdiyində, o birisini ver. Bu, motordur, motor, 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 maşın motoru, hə. Bu, baçoklardır, biri su baçokudur, bir də ki, elə bil, lazımsız baçokdur. Ondan sonra bu, tarımızın uji tıxısıdır, bu, karbüratordur, karbürator. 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 Onun təpəsindən qoy, öyrənsin. Oy! Onun başından vur, səsi çıxsın. Sən işini gör, az danış. Bu, radiyatordur, radiyator. Radiyator. Başəm, öyrəmir, bu. Radiyator. Ola, əla bu açarı, əla bunu, o bir açarı verir mən. O birisini ver. Tüpoy, o birisini ver, o birisini ver. Hə, başıma taş düşsün səni, öyrətdim yeri. Yən görüm, bunun burası. Aş oşu, nə oldu? Bunun altında artıq şeylər çoxdur. Əvvəl görüm, nədə o artışı? Belə dur, gəl bu yana. Gəl bu yana. Ver görüm, nədə o? Gör, bu nədə çıxdı içindən?
O ne de lan? Ay bu alma, alma, amortizatör, alma, alma. Amortizatör. Alma. Ay, bana çıkıp. Diyen görüm, gör bu nedir? Kestim çıkarttım, bu ah, ses elirdi deyil. Maşında ses var, çıkarttım. Ay bu lazımsız şeydi ya, bu klojit değil bu. Şimdi ya gözde görün. Burada nesi var yine. Ay Şami. Ay. E bunun altından barda çok görsenir, mağara. Ha çıkart lazım diyor o. Televizora yaramayacak. Sen hele onu düzeldirsen. Bu dakika bu radyatordan geşenk bir antena düzeldim sen de bak. O antenayla bizle Amerika'ya da tutacağız. Evet gör harap olacak. Selam Melih. Kimdi burada Şenmel? Selam Melih. Şenmel. Ne olur? Ne yapıyor musun? Bu ne bir yavrusuluk bu? Ha? Bu ne? Ben sizden hava yastığı istemişim. Ay Burak bu ne de koymuşsun? Hava yastığı demek demedin. Tehlikesiz bir yastığı. Ha. Arkadaş bu yaşmak yastığıdır. Ne danışırsan sen? Benim başımı çıkma. Ha bu ya. O cüncü başın değil mi? Bu şeyden o BMW şey koysun. Bir diğer de sende. Ben kahiş edeyim. Ben sizi polise vereceğim. Benim hava yastığımı düzeldim. Bu ne de bir yavrusuluktu? Ay gel benim boynuma. Sen için biz temiz gaz tüçünden yastık eylemişiz. He ne gaz tüçünden beni karıştırma diyorum ne. Bu yatmak için yastıktı. Ne dersin abi? Bir dakika buraya yakın dur. Kaka. Dedin ki, benim başıma tehlikesiz yastık istedim. Düzdür. Bəli. Dedin o vaxt avariya olanda çıxıb ikisinden bir ne olur. Kaka indi biri var ki rezin olsun. Yani avariya eləyəndə Allah eləməsin. Sifətinə rezin dəysin. Bir de var ki təmiz qaz tükündən yastık. Kitayski döy. Kitayski döy. Bak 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 bak. Təmiz qaz tükü. Bir müsəlmana yaxşılığı yok deyil. Bunlar gedir kitayski bir tasik şey alır rezindən şarif çıxır. Bu. Sen deysen ki bu yaxşıdır. Kardeş bak çıxırsam trasa. Gördün yuxun gəlir. Nə qarmaq istəyirsən? Eşek başının altına koydun, kelleni de turladın, yaktın. Ha, prasta yaktın. Yüreğin istese bana yol yorgun olsan. Gelirsen 150 ile 200 ile gittin girdim sorguya. Açıldı o airbag değiller, ne değiller. Ha. Biri var plasmastan neyse çıkart sifatine deyir ki taiz ki. Bir de var ki eşek gaz döşünden, tükünden böyle dağ. Yok, rahatçılık. Ne istiyorsun? Valla bunu biz özümüz fikirler. Ya bu Şenmel'in bir ihtirası. Ne Azerbaycan'da diyor, Kırak'ta hiç yerde yoktu. Kardeş, geçtirsen. 100% teminat. Hariçten zaten mütexessisler gelir ki, ay o neler düzeldirsin. Ne garipsiz ki biz öz maşınlarımızı düzeldik, hiç kime de demirik. Bu birinci sensen ki biz düzeltmiş. Yani tek Allah'ına şükür el. Toto Skoç'tan zaten yapıştırır ola. Bunu neler çıkardın? Bu neler çıkarttın açtın ulu? O Skoç'tan zaten yapıştırırsan rolunu size ben sıram çıkıyor. Şu, bak bunu öyle temiz bak, pamuktan değil, çitmit değil. Geçek pamuktan bağlaştılar ha. Apar bunu vur maşına, de hoşbaxt ol. Şu, Allah eylesin maşına avar eylemiyorsan her şey yakış olacak. Sağ ol. İşte birden inşallah avar eylesen gel bura, problem yok. Yani, yüz faiz şey olabilirsin. Hadi çek de her şey bilmiyor ki bana, görsen kliyet. Hadi ha. Ay şey oynayla kışkırır he. Bunun dil ağzı yok. Dur çevirdim ben diyelim ki ulaştım. Ben nasıl demeyi isteyeyim ben. Kim he? Da. İşini gel elinde. Ben zibile kesmiş. Zibile de kesmiş. Ona göre net olmasa diyebilmediği şeylere SMS ile göndersin. Bakalım bire ne diyeyim. Yaz kağıza göre ne istiyorsan akıl. Başım beynim diye. Ne var? Alınmır. Hiç tat alınmır. Alınmır. Bugün hiç tat alınmır bende. Hiç tat. Bebeğim benim, yüreğim benim. Nasılsın abim benim? Sağ ol, biz yakışıyız. Abim, yüreğim. Müsait misiniz abi, müsait misiniz? Ne deyin oğlum? Müsait misiniz abim? O ne deyin? Valla sözü bilmiyorum. Abilerim. Ay gel, eşitirsen. Ay canım abi. Benle bile müsait zat tanışmayayım. Ben Türk dilinde 5 tane söz biliyorum. Ay canım. Ne biliyorsun? 5 tane söz biliyorum. Ne biliyorsun abi? Selam. Hadi eyvallah. Kendine iyi bak. Tarkan. Bir de Antalya. Güzel abi güzel. Sen her şeyi biliyorsun ya abi. Sen her şeyi biliyorsun ya. Ya abi sen sorma görüp... ya. Sorma araban bozuldu ya abi. Ne diyeyim? Ne bozuldu? Araban bozuldu ya. Türk kimin başında o ne ya? Arabadayım. Sen de görün ne işle meşgulsan? Ne inir ben sen? Ben şey ben bilmiyorum musun? Lahmacun ustasıyım ben. Ne? Yapma ya. Ne güzel şeyim danışta. Sen öyle şeyler var. Yaptım ya. Eşti sen hakikaten. Türkiye'de ne iş? Ne de? Abim o da benim alça. Kardeşim benim. Canımın içi benim. Bebeğim benim. Ne güzel çevik, surat be, çevik. Ne güzel surat be. Yapmayın buna ya, yazık çocuk. Açık ya, açık ya. Çok yazık çocuk be. Canımın içi benim, ara beni tamam mı? Ara. Hadi ya. Kardeşim benim. Hayır. Te görüm Türkiye'de ne işle meşguldun bura? Ne vakit gelmişsin? Niye gelmişsin? Abi ben lahmacun ustasıyım biliyor musun? Onu bildi. Lahmacun ustasıyım. Bakıya tezdenen neye kayıttın? Abi biliyor musun bana burada misafir ettiler. Ya tamam mı bir kız arkadaş vardı, Azeri kız arkadaş beni burada misafir etti abi, ben de geldim buraya. Neler değil ya bu? Kız arkadaş, ya, evet, şey ya. Yani adaklısı. Evet ya ben onunla evleneceğim ya, onun için geldim. Toyundu. Evet babasından istemeye gideceğim abi. Düğünleşirsen. Evet ya, abim
benim ya. Abim benim. Ha. Yok mu? Elden bana yok mu? Ha, yetişirse. Bana da verin abi. Sağ ol abi. Bu fitfasondan sen kimdi kız veren? Ya abi niye yakışıklı olmuşsun? Bu fitfasonu. Evet kişi senin. Bu ne sakkaldı? Ya abi yakışıklı ya. Bu şey model mi? Bizde model böyle şeyler. Model git bunu kırk ele Azerbaycanlı model. Canım benim. Eşti sen. Yüreğim benim biliyor musun? Bu benim yüreğim biliyor musun sen? Senin yüreğin burada. Bir de. Tamam abim benim. Elçi yeden de bu Vietnam fasonundan adama kız vermez de. Kız yapmaz. Elçine ya. Ay, kız bana kız. Kız arkadaşının evine giden de. Ha, evet babasından almaya gideceğim. Kız arkadaşının kız babası var. Kız. Ha, evet evet babası. Bir de kız annesi. Sen benim bebeğimsin abi tamam mı? Sen benim bebeğimsin. Bebeğinle de. Benim gözümün nurusun biliyor musun? He onu bilirim. Sen abimsin, bana. Kardeşlerim. Ay, Tarkan'dan soruşak. Eşte sen yakışı elinde düşün sen. Evet. İrbahım'ı neter oldu gülelediler. İbrahim idi diye almak abi. Ha? İbrahim Tatlıses'i değil mi? Her zaman Gülen'in tepesinden koydular. Abi biliyor musun ne oldu abi? Ne oldu? Ne oldu he? Biliyor musun ne oldu abi? He bilmiyorum. Dene senden soruşuyorum. Kafasından vurdu. He bilirim dene kafasından. Kim vurdu? Kafasından vurdu. He başından vurdu. Gülen'den özü geçti biliyor musun abi? Biliyorum he ağlam he. Kafası böyle gitti biliyor musun abi? He oğlum özüne la. Morelimsin, böceğimsin, çiçeğimsin. Bu kız sakın sen. Hayır sen beni de görüyorum. Eştirsen. O Polat Elendar'ın ahırı neler olacak? Heşte dilli serial gelir. Bu gedeni öldürebilmirler. Fakat düşürsen. Çocuk bakırsan nere sen o seriallar? Vay halen de ettir birbirler. Bu onu öldürür, bu onu öldürür. Bu gede sağ kalır. İnandırırım seni bu gede ele sırtlık gededi ki. Bu değeri 2012'de dünya dağılacaktı. He 2012'de sağ kalacak. Görersin. Ben sana doğru görürsün. Güzel abim biliyor musun Polat'a ne oldu? Ne oldu? Biliyor musun Polat'a ne oldu abi? He bilmiyorum ne oldu? Abi Polat Memati'yi vurdu abi biliyor musun? Vurdu? Vurdu evet vurdu. Sizin laf var öyle vurdu falan söylersiniz. Bizim sözden mezelersen sen. Yok abim benim kardeşim yapma öyle yapma. Uşak lan sen dur bir de şimdi kendimi dağılsın. Canımın içi ağzımın kokususun sen benim. Allah elemesin ha ağzımın içi geldi. Ağzımın kokusu ağzımın kokusu. Metro isi gelir haberin yoktu. Eşitme hele. Bu şey var ya sizde. Ne diyor? Ay şu bu ne diyorlar? Diz kapağı. Ha dizi var. Evet, evet var abi var. Fatma Sütün Gülle. Yok abi doğru söylemedin ki sen ya. O Fatma Gülle'nin suçu ne biliyor musun? Ha hadi lan oğul aklına gel. Yeterdi bak. Biliyor musun Fatma Gülle ne oldu abi? Ne oldu? Biliyor musun? Yok. Bilmedin mi abi? Yok ha. Ben de bilmedim abi bak olmadı mı? Ne güzel. Bilmedim ben güzel. Bu Türkçe niye benim olur lan başa. Gel gel burada. Abim benim. Yemin ederim. Gözümün var benim. Gör ne değilim. Bu gene yakış uşaktı. Bu kavak lahmacun ustası işleyirdi Bakı'da. 28 Mayda. Bizim klient idi da pastayını gelip geldi. Ben de tanıyorum da ne oldu? Abim benim kardeşim. Bu indi gelip elçi gedesiydi, kız alasıydı. Prosta buna başta salmak lazımdı bu sakkaldan maktaldan. Ha gede. Evet abim bak, benim. Bak indi gelip sen buradan kız beğenirsen. Evet abim İndi benim. İnşallah toy moy zat hay huy her şey yapış olacak. Gözünün evvela, yağını yerim abi gözünün yağını yerim. Ece bilirsen. Sakkaldan şanda bulamaz. Evvela bu sakkalını kırk geçsin. Yani, abi bize öyle güzel yok, yani ya. O sizdedir başa işte bizde. Yakın durmayacaklar sana. Tamam, tepiyi koyacaklar belinden ki ay tavak et sakkalını kır. Ona göre beri baştan diyelim ki sakkalını kır. Bu alttan bu ne renkti giyinirsen? Git git. Bu modern burnu. Modern abi. Geçen aksaroşka giyinirsen. Kara kostüm, şalvar. Kırkış olur abi ya. Olacak geçenç. Başa üstün. Bu açkını tepene takma. Ya gözüne tak ya da at başına. İkisinden biri. Bir de ki geçtirsen. Bu elçiliğe ki gittin. Şimdi Türksen de Türklerde esas ne değil? Dil. Salırsan şirin diline. Evet abi. Salırsan şirin diline. Sohbet edersen pes salam kız senindir. Olur mu öyle abi? Olur mu öyle? Verir verme kızı bana. Özde eşliksen hak eder. Bu ne maşında gelirse bu maşına sen kız verecekler. Neden abi? Benim param da var. Arabam param var. Her bir şeyim var abi. Ben de hiçbir problem yok. Sen bize ne param var? Abi paramız var ya. Arabada kaldı param ya. Bu üstünde olandır abi. Bakar mısınız? $300 var üstünde. $300 demeli $300 bizde. Abim benim kardeşim. Kız harda yaşıyor. Şöyle ne diyeyim. Kız şey memur duydun mu? Memur var. Bir memur oldu. Memur acaten ay evet, bunu alıyor. Verirsen demeli taksiye. Bunu özümüz verir taksiye. Kardeşim kapıda taksi var. Seni kaşen taksine yola sağlar. Bu harici maşından zaten. Kendi arabanı gibi değil. Kendi arabanı biz düzelteceğiz alır burada. Başa düştün. Seni taksiyle yola salırız sen gire elbisete. Taksiyle yola salırız taksiyle geçek görsen sambalı çıkır ama deyirler ki ay konak gelir taksiyle. Evet bunu sor bu. Bunu da çıkar bunu da çıkar. Bunu abi. Bunu ne giyinim ben? Ay heç sor ne giyinim? Heç sor. Bir salam at sen ben taksiyle tutmuşam. Ben daha şimdi. Bah. Alam 3 maatı. Bunları düz şehre turluyorsun yakışır mı? Hadi kendine iyi bak kardeşim. Ha. Eyvallah. Öpürem. Öpürem sağ ol. Şehirde bir yerde turla geçsin. Yeter allattık başını. Ay, sakla birine bakak da. 44 kanalın hamısını evet, fırlattın. Yan bir yavaş bak. Bu ne de Animal Planet. Heyvanlar alemi. Oy. Discovery.
Burada hiç maralı şeyler olur ya. Evet, çok fazla. Burada İngilizce'de de başa düşebilmem ki. Bu şekilde de tabakların İngilizce'ne geçecek. Çok fazla. Ha, buna bakayım sen şeye gelen. Dünen seslendirme çıkmadı. Zengi demiştim dedin toydayım. Aa, toydan sonra başıma iş geldi. Sen Allah. Havarın olmadı, nasıl oldu? Oturdum toydan sonra maşına. Bir bağlayıca vurmuştum. Vay, sen de bu işin olmuyor daha. Öyle maşına oturdum, akşamdı da toydan sonra 12'nin yarısı bire kalıp bombalan boş tras. Öyle ayağımı bastım gaza, 100. Vay. 120. Aya 130, gördüm çerçirden, 07'dir, Sovetski temizinden. Öyle gazı diledim, 5'e attım, 240. Neden? Sen öl, düz 240 lan trasla uçtum. Vay. Teker arada yere değer uçur, yere değer uçur. Sonra özümü saklayamadım, gördüm, hey, maşın başlıyor, drajit elemeye, rur beri beri. Vay dede, vay. Vay, istedim tormuzu basam yavaşıdan bana, 240, 230 şey eliyip. Vay, tormuz tutmur. Pah. Öyle elim attım Rüşnoy'a, Rüşnoy böyle elimde kaldı. Ne yapmışsın sana? Özümü bitirmedim. Kavaktan da gördüm yağmalar zaten. Penzeren açtım Rüşnoy'u turladım. Bir tane yumruk şite şişesini sındırdım. Elimi tuttum strela yoktu mu? Strela'nı böyle dalayladım maşını sakladım. Cüzdan ya Allah yüzüne. Açım orada çiçimi. He, ahırda maşın dayandı düştüm baktım gördüm. He, kaynadı veliyip. Neyse Allah sakladı. He, Allah saklayıp Allah saklayıp. Yakışıcı usta başımız çıkır yoksa o yolda kalacaktım. Hemen baş bana gel. Etti. Sen öğrenen zibil döysen, senden çenik çıkmayacak. He, bundan bir şey çıkmayacak, bunu kola geçsin. O... Aya, dili ağzı yoktu, öyle danışa da bilmir. He, danışa bilmir, bir taraftan başımız sakitti, o yakışıdır. Geçtirsen, ben seninle danışayım, yakın otur. Geçen defa burada şey var idi ya, bu Mercedes var idi, bu şeyin klientin adı neydi? He. Hafizçi Mercedes'in. Geçen defa götürmüşüm. He, de gece vakti götürmüşüm. He. Sersi gün gelip götürecektik, eşen klas kalamışam, eylemişam, şmaklevkama. He, akşam kostüm zat giymişam, çıkmışam şehre. Sen öyle üzmem. Aya çıktım şehre, bir onda gördüm bu neydi bu, bulvarın tırasında. Bir onda gördüm, aya bir tane 07 buradan. Bir tane buradan, bir de bayağı şişim öyle. 240 lan en azı gelirler. Görme bak. Fış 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 fış. Sağımız vatı ya. Aya, bana böyle şey demiyor onlar. Kagan nakadı attı 2, 3, 4, 5 düştüm bunların dalınıza. Sen öyle özüm ölüm, bak yalan danışmıyorum. Az neftim kurgunda bir tane rutsnoyt attım. Aya bir onda gördüm, maşımın dal nömresi böyle görsendi kabaktan. Sen öyle özüm ölüm ha. Bir anda gördüm ha, nömre gözü dedim yok ben diyorsan ben sürürüm ha. Sersi gün getirdim kaytardım ben maşını dedim kaka. Zor maşın var sağlığına gitmedi. Öyle şeylerden de amıgıydı. Amıgı nedir? Ha o şeyde o maskoda yokuydu. Abdullah Marif. Amıgı demedim. Hadi Abdullah Marif Koçkar oğlu. O hemen o maşından. Allah yüzüne bakıp sürür. Çevir et söndür bunu geçsin. Hepsine yok diye burada. Marak geçtin yok. Hepsine yok. Kliyet de yoktu ki bir. Aa sen tupoy gelmişsin, sen tupoy da yedessin. Bunu döyeşte, döyeşte. Parmağı var yok, döyeşte. Tupoy, tupoy. Yeçe çüşüsen ha, senin meytibanın yoktu. Kız eğer beni sevirse, öyle bu vitte. Ben bu vitte de seveceğim arkadaşımı. O ne hareketler, benim başıma celiz adı vurdu. Ay şöşü. Kimsimiz adı zırır. Eştirsen mi? Gör ne deyirem. Kulak aslan ama ne de. Ben dedim şimdi kız beğenmeye gelirsen, birinci görüştü. Dedim mesela interesli, maraklı şeyler eliyek de. 2014 nüfuskası olsun. Ama diyan da, cibine görüşmeye gelmişsin. Çok. Bak, cibine de. Ama cibi de kızın da yan da. Çektin cibi yana. Başı şey gibi ya. Sızdırsaysan. Ne bileyim? Sen çocuk, ben çocuk. Aha. Senden çocuğum olsun istiyorum. Ama kırımım ben. Senden çocuğum. Bu sonra of of yanıyorum. He. Kömür gibi yanıyorum. Yanırsan zaten da kızın yanmış. Yanırsan zaten de. Yaxşı. Şöşü. Tapmaca diye. Misal üçün maraqlı tapmacılar diye bilirsen ki, diye bilirsen ki biz o hansı dənizdir ki xəritədə yoxdur. Bax çox maraqlı. Özdan dəniz. Sen yok ayak gidiyorsun. Yok, yüzden yok. Aydın da bir tane kız istedim. Mezelenir hemen. Ulan ha. Kapaşım o yan bu yan şeyler seviyorum, yanıyorum kafam kurşun kurşun. Ha. Emrah'ın mahnılarını zırıldadırsan. Emrah'ın mahnılarını zırıldadırsan. Kıza mahnı okuyor. He, bes ne? Bunu dedim. He. O seninle gönlünüz evlenir. Toy, düğün. Hadi kızlar biri biri gelin. Abi de. Murat geliyor abi. Muratçım be. Ulan sen ne yapıyorsun? He bir dakika. Şaşırın toyu mu düğünü mü? Muratçım be. Kara Murat. Cüz cüz danışırı. Kara Murat kim be? He bir gözlüğünden bir arada benim de sözüme kulak asın. Benim de meslehetlerime kulak asın. Şöşü. Sen öyle böyle şeyle o kızın yüreğini ofsunlayabilmezsen. Bu heştüğün özde. Geçtirsen mi? Orada kohumzada değil mi? Ha Facebook'a tanış olmuşum. Ha. Ayrı ayrı. Heştüğün ha. Facebook pis ki. Bakmadan adı pis çıkıp. Denen ki falan yerde tanış olmuşuq. Denen tutak ki da hansı diskotekada tanış olmuşuq. Ya hansı ne bileyim restoranda tanış olmuşuq. Facebook'da da adı çekme. Yaxşı. Bu heştüğün. Gör sen sonradan olacak ya. Kara Murat geliyor. Ha Kara Murat. Gel. Mustafa abi Zeynep Kara'nın kutlar bir tarafı. Kara Murat. Thank you.
Eyləş görəydi, otur görə. Özdəki, bura bax. Bir çıx oradan, onu qoy qırağa, şöşündə alıb sindirəcəm bunu. Bir də ki, bu cəhamatla gedib frisovqalanıb ingilis dilində danışsan. Hələ bir o kənddən gəlib o Bakıya düşən kimi o Gücbala ilə Bakı ləhcəsinə danışan o rayonlular var. Hə, nə olur, hə, bu özünə gəl, hə. Hə, elə danışsan deyəndə xarici ölkədə də nədir ilə danışmaq? Hə, xarici ölkədə ingilis dilində danışırlar. Ay kişi, hər xarici ölkədə yoxdur. Bu türklərlə bizim dilimiz paçtı eynidir. Hə, yaxşı, özünlə şey çıxartma, bir eynidir. Hə, bura da xarici sayılır, hə, kişi. Gələndə pasportuna peçatdan şapıldatmadılar. Hə, nə olsun, nə bu axırda Azərbaycan sözlərinin axırına yorum sözünü artırırsan, vəsə də olur türk sözlər. Bu. Hə, bir dəqiqə yorum. Aha. Deməli, canın yanması yorum. Ay sağ ol. Canın yanması yorum. Ha bu o şey görür. Ha bizi bu İstanbul'un çöllərinə salınca o canı yanmışdan sonra ki qardaşım Polad Ələmdar hardadır? Biz də gedək onu tutaq söhbətimizi eləyək də bizim o təzə qohumla. Ağlıma girmir. Bunu niyə soruşmuram? Bir soruş. Soruş görələ hardadır o yetim hardadır? Yazı yorum. Aha. Atanın yanması. Bir dəqiqə, deyən bir baxım görüm sən bu kimdən danışırsan. Bunu ya gözəl. Bunun knopkasız hardadır? Bu knopkasız telefondur. Belə belə. Ay. Polad şəkilləri. Danışdığın budur mu? Hə, dana. Əsə tupuysa nə? Niyə? Sənə kim dedi ki bu Poladın başçısıdır? Görmürsən bütün şəkillər Poladla bir yerdədir. Tupoy gedə görmürsən altdan yazıb ki Polad Ələmdar fanatı. O deməkdir ki ölür Poladdan ötürü. Onun fanatıdır. Bu deyən bir dəqiqə bunun şəkillərinə baxım elə. Hədi yaxşı da nə gizləmə sən də bunun şəkillərini. Sən qabağına çay gətirəndə belə deməyəsən bunun şəkillərini. Hədi yaxşı görəyə Bakıdan durub bura basa-basa gəlmişik ki nədir nədir Poladla qohum olacaq, gedib Poladla söhbət eləyəcək. Davay mən çıxdım getdim başa. Ay Şəmi, sən nə danışırsan bu istəyir Poladın yox ha. Bülənd Ərsoyun başçısı olsun mən bunu sevirəm ha kişi. Məni bundan heç kəs ayıramaz. Hədi gəl, gəl. Ay şəşi, gəl bunların başını burax, gedək, çıxaq, gedək. Şey nə tərdi, öpüyorum, qucaqlıyorum sənin dodaqlarından. Hədi dedin də nə ucaq, ucaq dedin. Dodaqlarından sözünü. Tudaq, tudaq. Tudaq. O yerinə un yazırsan. Tutaqlarından yorum. Əməlli başlı qəşəng qız imiş. Ver bura görüm şəşi. Baxın, bayaq yaxşı baxa bilmədim o şəkillərinə. Görüm hələ. Görüm hələ mənim xalam oğlu. Mənim gələcək həyatım. Kimdən danışır? Necə gözəl. Bəh, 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 bəh. Nə gözəl qızdır bu. Şöşü, bunun kufalinqdə zatda şəkilləri var. Elə, elə, belə yox. Yəni, bir prosta, yəni bir qohum gözü ilə. Güz deyirsən, hə, sən, hə? Nə olub ki, hə? Ayşan, başı xarab olub sənin, mənim istədiyim qız, deyə bu, hə? Bu əməli başı çevir, hə? Bu əməli başı vurulub, hə? Dəlisən sən, hə? Bu nə söz, nə deyirsən? Hə, yaxşı, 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 nərad. Onda belə elə, şöşü, prosta məsləhətlərdə yəni verirəm bir xaloğlu kimi. Danış o qızla, denən bir görüş təyin elə, bir yer təyin eləyək. Prosta denən ki, gələndə padruqası ilə da gəlsin, bir də padruqasını da gətirsin. Siz elə bir obrisi skamiyyəkədə oturub mazaqlaşanda, mən də bu obrisi skamiyyəkədə oturum, bir semişqadan, marojnadan, mən də öz işlərimi görürüm, nə yavaş qalır. Sən başı xarab olub, nə danışsan, hə sən, Şəmi? Nə olub ki, hə? Sən mənim xalam oğulsan, yoxsa nə cüş-cüş danışsın? Nə olub ki, hə? Bunu nə deyirəm ki, mən? Deyirəm ağzımda istədiyim qızdır, sən bana deyirsən, gələk mazaqlaşaq. Sən onun belinə lent bağlayasan. Hədi, yaxşı gör. Hədi deyirsən, köşü. Cüş-cüşdəm, mənim beynimin damarını bu tükkədə çöndərmək. Onda belə elə, onda belə elə, köşü. Onda gəl mən danışım. Otellə zatda qəşəng bir yeyib-içmək təşkil eləyim. Öləşdün, sənin adına layiq. Onu dəvət eləyək, gəlsin otursun bizlə qəşəng yesin, içsin. İndi gec olar, qalar oteldə, bizlə bir yerdə qalar, yatar. Səhər də durub yola salarıq da onu da. Bir də soruş gör, bu hansı araqdan içir? Mən gedim uca həll edin, nəməsi yanım? Sən məni dolamsın. Gəl, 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 gəl. Mənim qızımdan belə zalaşırıq. Bəh, bəh, şöşü in love. Eşkirsən mi? Bu məsləhəti, indi mən biri var ki, mən səndən böyüyəm, sən indi xalan oğluyam. Bir də var ki, bir axsaqqal məsləhəti, axsaqqal xeyr duası mütləq lazımdır. Mən istəyirəm ki, burdan bir axsaqqalla canlı bir... Bizim axsaqqal? Hə, bir dəqiqə. Aha. Hə, onun məsləhəti. Alo! Oy! Axsaqqal sana! Hə, nə tərsən, ay axsaqqal! Gəldik, Skype-da da səni taxdıq. Nə var, nə yox axsaqqal? Sən əvvəl danışırsan, sonra qasın gəlir, sonra ağzın tərpanır. Bilmirəm nə deyəcəm. Bu skipədir, bu skipə belə olur. Belə olur da, ay axsaqqal. Eşdirsən mi? Qısa eləyəcəm, pul yazır. Gör nə deyirəm. Bizim bu şöşü eşqə düşüb. İndi mənə qulaq asmır. Nə qədər deyirəm, ay şöşü, lazım deyir. Ay, o qız məsləhət deyir, deyir, yox, öz bildiyimi eləyəcəm. Bir dənə qız tutub qəşəng. Ona, yəni, qızla tanış olublar. Ona gələn qız nə olacaq? Nə qız olacaq ona gələn? Ha, axsaqqal. Səndən axsaqqal məsləhət istəyir. Ya, istədiyim qızdır, fikrim ciddidir. Yax, yax, yax. İstəyirəm ki, axsaqqal, sən də bir böyük kimi, bir axsaqqal kimi bir xeyr duanı ver. Çox sağ ol ki, axsaqqal məsləhətinə müraciət edirsən. Mən sənə bir böyük kimi
məsləhətlər verəcəm. Sən ehtiyatlı ol. Bu qız məsələsi elə məsələdir ki, biraz çətin məsələdir. Bu dəqiqə 1040 xəstəliklər var. İkincisi, girirsən onun telefonunu spisokuna, bütün qızlara zəng edirsən. Bəlkə oğlandır qız adı ilə yazın. Da indi gecələr mesajlaşı verir. Bilsən biz de elə qız almasan, amma yenə də. Bir də ən əsası axsaqqal məsləhəti, böyük məsləhəti. Qızı görsən ki, sənə vermirlər, elə bir hərəkət elə ki, bu şey qızın məcbur qalır sənə vermişlər. Yani, orası da var. Bir də yaxşı yadmaçdır. Eşdirsən məni. Bax, görsən ki, indi nəsildə qızın nəsilində dul qızdan, xalasından, bebisindən nənə yox, xaladan, bibidən kimsə olsa, axsaqqalı da yadından çıxar. Axsaqqal, sən zəng elədi axsaqqal məsləhəti, ağa. Gizliyirsən, söndürə onu, söndürə onu. Sən məndən belə danışma, ha? Hədi, yaxşıdana zarafat edirik. Sən mənim xalam oğlusan, mazgimi xarab eləmə. Nə olub, hə, bir dənə qızına görə xalan oğlunu öldürmək istəyirsən, hə? Konkret, sən bu şey çaşırsan, Şəmi. Hədi, yaxşı görək, hə? Nə deməkdir, deyirsən, sigaret çəkək, araq çək, nə bilim, neyin yer. Mən istədiyim qızdan belə danışma. Mən bu zarafat da edirəm, ay köşüdə. Az zarafat eləmişəm səndən. Elə zarafat olur, hə? Nə be, iki gündür internetdə üzünü görmədiyim, danışdığım bir qıza görə xalan oğlunun üzünə durursan, hə? Sən mənim istədiyim qız barədə xeyir ol, hə, belə danışsan, hə, bacı. Get burdan. Gedərəm də, o yana da gedərəm, hə? Gedə, bu əməllə başlayır. Bu xalam oğlu. Hə, bu nə sifatdır, hə? Özündən xəbərin var, hə? Nə günə düşmüşsən, hə, sən, hə? Sən özün nə günə düşmüşsən, hə? Mən sevirəm, qızı istəyirəm, konkret alacam. Hə, bakışa biri səninlə var. Ekti-bekti bilmirəm, mən səni dindirmirəm. Cəhənnəm ol, xalanımı da başına dəyirsən. Buna bax, hə, elə bir... Canını az verişim, canını az verişim. Bayaqdanan, nə dərsən? Bayaqdanan yığıram, niyə ad boyu versən bana? Niyə verirsən? Satıramda da kontrolün getməsin, nə olur? Səhər saat 10-da evdən çıxanda dedim 2 dəqiqə maçlıqanın girişindəyəm. Saat 2-də, haradasan sən? Haradasan? İnanırsan. Açıqlama ver bana, haradasan? Gəldim elə inqilafla, belə girdim profkiya. Gördüm profkada qayıtdım avratlı 20 yanvara. 20 yanvardan bastım düz xırdalanın kuruğuna. Gördüm orada da profkada, oradan kəsə bastım Lökbatana. Lökbatandan da Kalisovayla çıxdım düz Hövsana. Hövsandan da gəldim kəsə aeroport yolunla. Oradan girdim Xocasənə. Xocasəndən bastım Sabunçu tərəfə. Oradan da gəldim, gördüm Sabunçuda bir dənə profka var baba belə. Gözlədim profka açılsın, tezdən çıxdım profkayla. Gəldim aeroport yoluna, oradan da bir də Məşdağa. Şöşü, sən kimə gəlirsən? Sənin xalın oğlun. Doğma xalın oğlum. Yarım saat bundan əvvəl mənə zəng elədilər, dedilər ki, şöşünü bir dənə qızla görmüşük yolda. Bir üz vurma da, ay kaydı. Hacı sənə küsürdüm. Sən düzəlməyəsən. Otur, otur. Düzəlməyəsən. Otur. 2, 3, 4, 5. Qara! Gəl, qara, yey, çəkər. 3 kilo qalır. Tərbiyəsizliyə eləməyin. Mübarək olsun, mübarək olsun, mübarək olsun, mübarək olsun. Bədə. Buyur. Yaxşıdır. Nə kəl, qaqsaqqal. Çox yaxşı. Sizə qurban olum, məndən böyüksən bir iki bayram, sizə söz də deyəmirəm. Mən pulumu nöhüm vermişsiniz. Bəsdir, nə vaxta kimi sən dilənəcəksən? Sigan kimi, divətəfordaki dilənci səndən yaxşıdır. Bəsdir, bax, tam elə bilir ki, elə aqsaqqalın imkanı, mal bazarı. Hani, say, neçə vaxtdır bunlar eyni sayda qalır. Nə balalıyırlar, nə də bunları alan var. Qalmışam belə pulsuz, neyin yəcəm? Hə, haradan verəcəm pulumu? Bildim də, bildim, indi mən nə qalmalıyam, sizə qurban olum. Mən pulumu ver, çım-çıxım gedin evin eşiğinə deyəm mən. Bəsdə, qılman, bax, pul istəyirsən, get əziyyət çək, get operasiyalara gir, zamanı malicə elə, pul qazan. Elədim də, apres elədim, elə süzü elədim də apres, pulumu vermək üstəxməyəm. Vermirlər, get yapış xırtdəyindən bax, denən ki, mən pulumu nöhüm vermişsən. Mənim yax. Kimim de? Biz, Şəmin ilə Şəşinin, get bağazlarından yapış bağaları, sənin də canın qıtarsın, mənim də. Get. Mən sənə pul verə bilməyəcəm. Mənim alverim getmir. Mənim işlərim pis getirir. Bilsən, nöhün sənə alverin getmir? Niyə? Sən canı üçün sənə cadı pütə eləyiblər. Nəvə cad? Mənim bir dostum var, baxıcıdır. Gəl sənə aparım o yanına, baxsın taliyyəyə də. Bəlkə bağlayıblar sənə taliyyəyə. Pul alacaq, məndən pul alacaq. Allah, mən verəcəm o pulu. Sən də dostu ölürüm. Bax, Şəşi ilə Şəmi kimi maşəllikliyə eləmə. Mənə variant eləmə. Mənim işlərimi düzəlt, sənin pulumu həll eləyəcəm. Nəyini, gəl. Bax, bir dəmə arama deyil. Mübarək olsun, mübarək olsun. Bıdı. Sən qoyunları qorxutma. Yaxşı. Sakit olun, elim gəlirəm. Mən gələnə kimi tərbiyəsizliyə eləməyin. Öldüm soğuqdan, gəl. Azı yaxşı apar.
di, davay, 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 davay. Ayə, çıx o iqradan, çıx, ay şöşü. Ayə, tüm günü dış, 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 pış, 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 a-o. Ayə, nə olur, o crash of plansdı, mransdı, nədir? Ayə, çıx oradan, ay şöşü, çıx bir söhbətimizi eləyək, bir bizneslərimizi dirçəldək. Ayə, görmürsən, İvan Gəcəklə girif bütün mənim eleksirlərimin zadın hamısını çıx. İvanı bir atam istik eləyəm. Ayə, bunun yaşına bax, bunun bığına bax, saçına bax. Eleksir nədir, İvan nədir, ay şöşü. Ona qalsa gecə madə hücum olub. Bütün qızıllarım, eleksirlərim uğurluyublar. Gör, mən səsimi çıxardıram. Sad olur, hücum. Ay şöşü, ay şöşü, ayə. Vəziyyət gərgindir, qulaq as mənə, otur bir söhbət eləyək, gör neçə vaxtı bir söhbət eləmirik. Nə olur? Ayə, metrodakı obyektlərimiz bağlandı. Çox, yoxdur, çıxardım. Sədərəkdə bizim obyektlərimiz vardı, yadında da 3 dənə toşka almışdıq. Yandı, külə döndü. Ondan əvvəl aeroportda bizim konteynerlərimiz vardı. Nə qayrdılar? Götürdülər, dağıtdılar hər şeyi. Farkovşiklərimiz var idi, yolun qırağında. Nenədilər? Götürdülər, aparat qoydular, çox, evimiz yıxıldı. Ayə. Rusiyyətdə Rus rublu düşüb, bütün mağazalarımız, bütün biznesimiz hamısı çöküb, ay çöküb, ay bu işlərin nəsə bir fikirləşmək lazımdır, yeni bir ideyalar lazımdır, biznesi dirsətmək lazımdır, çöküb. Ay sağ deyəndə ki, bizi cadu pütəliklər, ay gözə gəlmişik, sən mə inanmırsan şəni, gəl köhnə bizneslərimizi təzdən quraq, ay adam üçün pul qazanaq da. Ay nə cadu, nə danışırsan, ay şöşü, köhnə biznesinə, bir düzəməlli biznes, bir barmağını qatdala denən ki, ay şəmi, biz bax belə bizneslə məşğul olmuşuq, tutuzdurmuşuq, nə, nə varmış, nə, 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 kez yadımla çıxartdın sən, ay bizim o işdən çıxan parkovçiklərimiz yoxdur. Deyirəm, gəl onların hamısını yığım, hərəsində bir dənə telefon alıb verirəm, buraxıram 28 metrosunun qabağına. Şəhər rayon arası, əllərində 1 manatdan danışdırsınlar. Yadına düşür o biznesimiz. Qəşək də pul var idi. Sonra Sumqayıtdan bir 50 litrə yaxın xlor alıram, dolduruam baçoqlara, uşaqları buraxıram binaların arasına. Xlor var, xlor. Orada bilirsən, qəşək pullar qazanırdıq, ay şəmi. Ondan sonra putulka sex açırıq, ızdabaçıcan. Ondan da qəşək pul qalırdı. Bir dənə də qəşək kurtka kraskalatdıran sex alırıq, tezdən başlayırıq. Ay şöşü, sən məni dolamısan nədir? Ay, bütün bu biznesler qaldı dünəndə, keçmişdə. Yeni biznes fikirləşmək lazımdır, kreativli bir şey fikirləşmək lazımdır, ay şöşü. Ay, maraqlı bir şey fikirləşdən, maraqlı bir şey fikirləşdən. Dur! Ay, gələ mənə hücum elə. Ay, bu dəqiq ibanı da söyləcəm, sən də söyləcəm. Gözüm burada, durun burada, durun. Dur burada, sakin, gel bura, gel bura. Bih, bih, baba, uzanım. Şaxta baba, dur ey day, uzanmağın vaxtı dur, qalq day. Aygılı, hara dursun? Keçini. Kim? Şaxta baba, keçini, ağlayın, ağlayın. Ağlamayın, ağlamayın. Şaxta baba, mənə dedi ki, ölməmişdən qabaq. Bih. Dün öləndə mənim yasımda heç kim ağlamasın. Əri, əri. Dedi, yasımı şən keçini. Dekabrın son günü, əbədi yumub gözünü. Ada dekabrın son günü, əbədi yumub gözünü. Dedi axır sözünü, əcəlim gəldi, əcəlim gəldi. Xaçdan basıb yedim, əcəlim gəldi. Bəzəni sinərləri, üstündə şəkilləri. Bəzəni bilərməri, üstündə şəkilləri. Bilsin eller obalar. Diri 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 ecelim geldi. Diri biri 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 diri. Uşakta baba hanı kardızım. Gelip gelmin üstte ağlayıp desin. Ana zıngılı bey, zıngılı bey, zıngılı zıngılı bey. Ana zıngılı bey, zıngılı bey, zıngılı zıngılı bey. Üstüne gelip bir kohum akraba. Sana yeyifler, hamsi deyifler. Single bass, single bass, single single bass. Single bass, single bass, single single bass. Aç gözlerimi sonra gene öl. Aç gözlerimi sonra gene öl. Single bass, single bass, single single bass. Single bass, single bass, single single bass. Single bass, single bass. Hay, hay, hay. Şarkı mı bayılamadı bir şey? Gözlərə baş çəkir göyəzən dağı, axşam açıq olur ayın qabağı, bizim gəlinlərin bayram qabağı, fəsəli yaymağı yadıma düşdü. Nə gözəl şey, mən sevirəmsə, sevirəmsə, ala bu gəyə gəldi, gəyə gəldi bu. Bış! Vay,
Yakılman! Şoşi! Gel çık lan hadi ayakkabımın davanı getir piyada gezmeyden. Ay haradasın ben seni ne kadar baktarlam. Tüm kazakı hele hele. Gel çık da haradasın. Oğuldun öldün ki dinen sözüydü. He ne, ne olur? He. Ne de o? Haradasın gel çık da sen aktarlam. Ha, ben oynamaya gezmemiştim ki. He. Gezmiştim başlasın yakalam, bal alam, keçi piy alam, tendir çöreği alam, maldırın ağalam bu. Keçi piyinden adam masaj edildiler. Bu kendir dedi, keçi piy dedi. Şoşi, yağla balla masaj edildim düz değil. Ben de insana ne de ana doğup de koyuyorum çöreğin arasını yiyeceğim. Ona göre. Aa, onu başa düştük. Bu maldır nakına dalmışsan. Öyle pasiyentler olur ki gelir diye ki ben birimi taptala. Ben de uzman kılman hoza. On birine çıkası döyürüm ki. Öyle tırnaklara koyuyorum on birine. Şak kaçarak, şak kaçarak, şak kaçarak masaj edilirim o. Gel, sen derdüve el az tapaksın. Gel, ben senden analiz götürürüm. Ne bir damcı kan analizi ver, bir kurtum o birisinden, bir tikaya da bu birisinden. Ha kardeş, bu bir tikayla bir kurtum başa düştüm. Bel. Bu kan analizin hardan verim ben kan analizi? Ver. Eğer sende bir tikaya ağıl varsa, bir kurtum suya hasret kalın ben. Evet, tamam, tamam. Ne var? Yanur diye aç, ben oradan biraz kan analizi götürürüm. Eğer geçsin hemen. Ana! Yanılara bir deyik ala. Kardeş. Anara felaketi vuran oğla. Gösterin de onu beni. Ana gösterin betakın turbasıyla vururum onu. Nasıl merteliyim de ala. Gidim yatım içerideki otağımda. Onsuz da otağın emişliği basın. Başa şunu. Anara. Ne kısmı sana? Ne kısmı sana? Ne kısmı sana? Ne kısmı sana? Ana oğla. Hayatımla şey. Bir de her başta adam gelmiş dünden yanmayı. Bir yak biri geleyim. Biri şirin. Nedir ki güleçlidir? Kulağı büzüşüp, bir o büzüşmüş yerini aç. Yine ütüyü kızdırdım ki o büzüşmüş yerini atam. Ne netter Bedro atsa büzüştüm kaldım baboyla. İndir sen, ne olur. Ana kılma, ben diyen kırakta la. Bana peşka meşka lazım dövür ana. Git, vezirimi çağır, şahımı çağır. Hani senin şahın vezirin, ha? Böyümü çağır. Ala meynem, böyle sevme sen, sen diye kelle koyarım. Ala, sen! Aksakal bir dakika diyen görme. Bizi polisle şantaj edilsen ha. Sen işveren o kadar polisin Utsaskov'un yanına gitmişsen hiç dedenin kabirinin üstü o kadar gitmemişsen. Kişi sana uygun olar ha adamda. Yakış edilirim. Uygunum zadım yoktu. Ne var oyam. Beni böyle kabul edin. İsteyirsiniz bana haberçi deyin. İsteyirsiniz bana vap. O sizin Rus dilindesi var ne deyin. Ondan deyin. Benim için hiçbir farkı yoktu. Vap mehkemede de izninize duracağım ki. Bak bunlar elimler. Evet. Bana ne istiyorsun deyin. One minute. Aksakal one minute. Geç verin buraya. I don't you. Stop. Yani kelimelerine bir stop ver. Bana dayan. Kulak as. Yaxşı. Davay. Öz teklifinizi irəli sürün. Ben de. Bəli. Mazerin yaxşı. Fazerin yaxşı. Ne olur be bir şey olan kimi sizi tutturacağım, sizi şerriyeceğim, sinirlimle qayıracağım. Buyur. Bir... Teklif elə de. Teklif elə. Mən bilim ki konkret 30-15 sene de kıymet denen. Bir diyan bana bir diyan. Bir kompromisa gelecek. Aksakka. Ve sen hiç vaxt fikirleşmemsen ki. Ay, ben ölenden sonra beni yerden kim götürecek? Fikirleşmişim. Her şeyi fikirleşmişim Ayşemi. Bak indiye kimi kim ölüp yerde kalıp. Öyle şey görmüşsünüz ki kimse ölsün kalsın yerde. Kimse gelir bastırır da onu. Kimse gelir bas hiç kes olmasın. Polis de olsa ahırda söye söye de olsa getirip aparıp bastırırlar. Çırımı yerdem ki yerde. Beni öyle şeylerden korkutmayın. Pılım. Benim pılım gelsin. Yakıştı ne yakıştı. Yaxşı, sakit ol. Kız da Ayşemi. Sakit ol, aksat kal. Bir indi bir yol tapacağız. Narahat olma. Yaxşı. Davay. Gel, kaçma gel. Sen de korkuram. Bah. Bir de gel. Kim seni sen cua? Gel buralar. Kıllısan, kıllı pesesen. Ne sen bilmirem. Zengere Şemir'den gelsin bura. Bir de gel. Gözde, gözde bir de gel. Hanım ben. iPhone'u. Bir de gel arıtma. Gel. iPhone 2. Bu ne de la? Bu televizyonu çala. Bu ne zengeriyse ha? Ne televizyonu da la? Şey kınamıram. Ey şirin kuş. Evde pişmeyip, konşudan gelmeyip. iPhone X. Allah böyle iPhone X olur. Bu plazma değil, plazma. Sen bunu arada ver kafelere. Altı bazar futbol versinler. Niye ya lan bu? Bu ne de lan? Ara. Ay şirin kuş. Ant içtim ya avtovağzalda bu satan kişi ki. Bu teklimatta kişi var ya iPhone X'i gösteren. Hemen kidi bu. Buyur. Bir dakika gözle Şemine zengi vururum. Zengine de gelsin bura. Bir dakika darıkma. Şemine geldi. Şemi, sesin hışıltılı gelir. Ay yazık milyon kazansan. Keç 5-10 matundan ne kimi bir de iPhone 2 saldı he. Da. Bu ne hülsün diye. Bir göze gel değil mi ama iPhone 2'sim. Ama bir de bura gelsin. Söyletkası kutar değil mi? Ay, ne olur. Çavur onu bura. Ama sana göre göze geldi benim telefonum. He ne de o. Göze gitar kurba yerden. Ay gaz kurma. Ay sen bizi zavarda çok sayma. Çok sayma 15 bin mi ver. Ben yine itabaran olsun çıkım dedim. Sayma düz alalım. Diyan da Diyan aksakal bir Diyan göreyim. Senin bir 15 binini ayırdım koydum kırağa. Şimdi kılman zengileyip göre nedir? Belki felaket sağalıp, belki düzemeli bir adam olup. Ben pulu sana niye veririm yalanla? Of sağalsa ahı ben bu pulu getirebilmeyeceğim. Ben nasıl alacağım? Sen indiden bu pulu ver. Bak sen 078 ile ne sen istiyorsan ver çıkın dedim. Sağ bir tane tepik koyacağım.
ayağından tepene çıkıp zırık zırık olasın. Bestir ha. Can, yes, Ayşeşi vur. Kayseri'yle beni vur. Vur Ayşeşi, vur beni. Ay, Can, Kayseri'yle vur. Ha. Elim aşağı kaldı, vur beni. Ay, aralı dur, vurarım gidip beni tuttur veriyorsan aralı dur benden. Ne olar, ne olar. Çok Kayseri'yle şaşı bir aksak kavuş gibi bir dayı gibi Kayseri'yle. Sal beni şapalağın altına. Remontum kavup yarım çık, aboyları sana alabilirim. Vur beni. Zibirini benden uzak ver. Aksak kal, aksak kal. Bak, pulum bendedir. Gel gedey, meseleni hallileyim. Merak olma. Yok, yok, yok. Merak olma. Bak, gel.